Aslında ilk önce çıkış etmeye çalışacağım. Nerd bantı layihası, müəllimlərin layihəsidir. Müəllimlər layihəsi dedikdə, müəllimlər, bir grup müəllimlər, ki, hansı ki iştirak eləmək istəyən müəllimlər, mən şu şəxslərlə, həmçinin müəyyən bir sahədə uğur qazanmış şəxslərlə, həmçinin sosial da aktivliyi olan, tanıtımı olan bir grup şəxslərlə, hansı ki müəllimlər onlarla Demek məncə artıq 112 nəfərdir. Başlayaq ki, vaxtımız çox geçməsin. Müəllimlər, üzürü sayın, mən kameranı aça bilmirəm. Müəllimlər, əslində bu görüşü biz ona görə təyin etdik ki, Elçi müəllim təklifi mənə ünvanlayanda dedi ki, işləyən müəllimlərin dərslərinin səmərəli istifadə etmələri üçün müəyyən alətlər vardır ki, onların istifadəsini asanlaşdırmaq və aletler kifayet kadar çoxdur. Bunların içinde onlar için el çatan olanlarını təqdim etmək istedim. Mən de canla başla razılaşdım. Yine de buradan da deyirəm, benim Facebook ünvanım da aktivdir İlahi Şani olarak. Oradan da müəyyən vaxtlar çətinliyiniz olarsa, hər hansı web aləti və ya da digər. Deməli, həmin alətlər haqqında və ya da dərsinizi gedişatı müddətində sizə lazım olan, yəni söhbət burada düzdür, şəhər məktəbləri müəllimlərinə əl çatanlıq rahat olur, rayon müəllimlərində çətin olur. Mənə hər zaman ünvanlaya bilərsiniz, maksimum sizə kömək etməyə çalışacağım. Faiq müəllimlər, nərdivançı layihəsi haqqında bizim Faiq müəllim dedi, onu qeyd edeyim ki, nərdivançı layihəsinin təsisçisi Elçin müəllim, İlin Gənc müəllim müsabiqəsinin qalibidir Respublika üzrə. Ən son Elçin müəllimdən sonra pandemiya düşdüyünə görə bu layihə davam etmədi. Yəqin ki, görmüşdünüz, Milli Məclisdə ilk onluğa düşən müəllimlər orada tərtif olunmuşdur. Elçin müəllim də qaliblər arasındaydı və çox sağ olsun Elçin müəllim ondan sonra belə bir nərdivançı layihəsinə start verdi və burada yenə deyirəm, məqsəd sırf cəmiyyətin marifləndirilməsi, müəllimlərin tanıdılması, bir araya müəllimləri toplayıb neyse bir iş görməkdir məqsəd. Və hər həftə, hər ay çatdırdığı qədər layihəyə tanınmış, yəni cəmiyyət üçün lazımlı şəxslər qonaq kimi dəvət olunur, müəllimlər onlara suallar ünvanlanır, müxtəlif müsabiqələr keçirilir və müsabiqələrdə qalib olanlara çox sağ olsun Elçi müəllim müəyyən kitab hədiyyələri, sertifikatlar göndərir və bu layihə də bu şəkildə davam edir. Qeyd edeyim ki, bizim webinardan qabaq da eyni paralel olaraq yeni bir müsabiqəyə start verildi və o müsabiqənin də bir növ kömək vasitəsilə biz fikirləşdik ki, belə bir webinar edək. Müsabiqə nədir? Müsabiqədə Qarabağ döyüşlərinə həsr olunmuş bilirik ki, bir çox tədbirlər keçirdirik biz dərs müddətində. Yəni bu həm Təhsil Nazirliyindən məktəblərə göndərilən təlimatlarda var ki, Qarabağ döyüşlərinin məktəbdə dərs müddətində ya istəyirsiniz dərsin mövzusuna uyğun inteqrasiyası və yaxud da dərsin mövzusuna inteqrasiya etmir. Müəllim sadəcə burada tədbir, ayrıca bir tədbir təşkil edir. Bu istiqamətdə müəyyən işlər görürsünüz. Bəs bu işləri görərkən hansı yəni işimizi hansı formada təşkil etsək daha maraqlı, daha vizual olaraq yaxşı, həm də şagirdlərə daha çox cəlb eləyən və daha yadda qalan olar. Yəni, biri var, bax, indi hal-hazırda mən hamımız açmışıq bu şəkildə danışaq. Bir də var, danışdığımızı ekran üzərindən paylaşım edərək, müəyyən alətlərdən istifadə edərək, göstərək. Yəni, həmin nərdivançının ən son elan etdiyi müsabiqədə dərslərinizdən 10 dəqiqə, 15 dəqiqə, yəni 30 dəqiqə dərsin şərt deyil hamısı. Ya videosunu, ya şəkillərini çəkirsiniz. Forum paylaşılacaq. Həmin forumda siz həmin görüntüləri yerləşdirirsiniz və meyarlar olaraq, meyarlar qeyd olunub ki, dərsdə inteqrativliyin təmin olunması, məqsədin düzgün təyini və həmin məqsədimizin şagirdlərə çatdırılması, yəni bu kimi hamısı yazılıb orada.
Hansı ders yaxşı qiymətləndiriləcəksə, valla düzü mən bilmirəm indi onu necə, yəni jüri üzvü kimdir, necə qiymətləndiriləcək. Amma yəni bundan ibarətdir. Və mən buradan sizə indi məni əgər müəyyən burada olan adamlar tanıyır, tam şəffaf olacaq. Yəni bunu mən deyirəm, tam şəffaf olacaq. Qeyri-şəffaf nəsə hiss eləsəz, mənə şəxsiyə, messengerə yazın. Mən həmin dəqiqə müdaxilə eləyəcəm ki, burada kimsə, kiminsə tanışı, kiminsə qohumu, yəni kim nəsə burada qeyri-şəffaflıq var. Yəni nərdivançı layihəsinə ilk dəfə qoşulanlara onu deyim ki, nərdivançı layihəsi ümumi olaraq müəllimlərin tanınması, İctimai xadimlər var, hansı ki təhsilimiz üçün, cəmiyyətimiz üçün vacibdir. Həmin insanlarla müəllimlərin video konfransdan görüşü, suallarının ünvanlanmasına xidmət edir. Eyni zamanda gənc müəllimlərimiz var ki, həm bunlara kömək, həm də yaradıcı gənc müəllimlərimizin potensialından istifadə edərək digər müəllimlərimizin də daha çox yararlanmasına xidmət etməkdir. Yəni sırf müəllimlərin birləşəcəyi biz bir platforma yaratmağa çalışdı Elçi müəllim. Buradan da təşəkkür edirik özünə. Bugünkü mövzumuz isə təlimin, yəni bax hal-hazırda sizin qoşulduğunuz təlimdə isə bizim məqsədimiz nədən ibarətdir onu deyim. Demək, Qarabağ müharibəsi tarixini, Qarabağ bizim fərqi yoxdur. Birinci Qarabağ, ikinci Qarabağ müharibəsi. Əsas, yəni bu müharibədə biz millət olaraq biz iştirak etdik və bizim öz qanımızdan, canımızdan olan vətəndaşlarımızı itirdik. Ama çox şükür ki, sonunda qələbə ilə yekunlaşdı. İndi bunu dərslərimizə necə tətbiq etməliyik? Bu istiqamətdə danışacağım. Eyni zamanda mən qeyd edeyim ki, mən həm də Bakı Şəhər Təhsil İdarəsi Təlimə Dəstək Mərkəzinin metodistiyəm və biz metodistlər dərslərə həmin mövzuların inteqrasiyasından bağlı hər müəyyən, mən orada riyaziyyat informatika metodistiyəm, məlum ki, digər fənlərin də metodistləri var. Həmin metodistlər hər bir fənnə uyğun tövsiyələr hazırlayıb və Facebook'da Təlimə Dəstək Mərkəzinin Facebook ünvanı var və həmin ünvan bir her hafta mesela coğrafyadan paylaşıldı, riyaziyattan paylaşıldı, informatikadan, Azerbaycan dili edebiyattan. Yani dersinize nece integrasiya edə bilərsiniz. Biz bu mövzuya niyə toxunmaq istəyirik? Bizim müəllimlər bəzən elə düşünürlər ki, əgər hər hansı fəaliyyət verilirsə müəllimə ki, bax bu fəaliyyəti uşaqlardan et, o zaman müəllim elə bilir ki, həmin fəaliyyəti icra etmək üçün təlimdə nəzərdə tutulan, tədrisdə nəzərdə tutulan, proqramımızda nəzərdə tutulan mövzunu kənara qoymalıyıq və biz yəni uşaqların hazırlığı olsun, təqdimatı olsun, bir iki dərsi biz həsr edirik həmin tədbirə. Yəni deyirəm, tədbirin və yaxud da hər hansı fəaliyyətin həyata keçirilməsinin iki istiqaməti var. Müəllim ya mövzusuna bunu inteqrasiya edir və yaxud da mövzusuna inteqrasiya etmək istəmir. Yəni proqramında nəzərdə tutulmuş mövzusuna dəymir, amma belə bir tədbir etmək istəyir. O zaman müəllim dərsin mövzusu üçün ayrıldığı 30 dəqiqəni dərsini keçməlidir, ona qəti şəkildə dəyməməlidir. Fəaliyyət üçün dərsdən kənar bir saat ayırmalıdır. Yəni bu dərsin saatına daxil olmamalıdır. Ama çok təəssüf ki, əksər müəllimlərimiz, məsələn, bugün mənim ikinci saat tutam 7 A sinifinə dərsim varsa, bu fəaliyyəti etmək istəyirəmsə, həmin günün mövzusunu keçmir, başdan ayağa həmin fəaliyyəti həsr edir. Belə olmamalıdır. Əgər həmin dərs müddətində edirsə, bu zaman neynəməlidir? Həmin dərs müddətində tədris edəcəyi mövzuya, yəni tədris edəcəyi mövzunun standartlarında nəzərdə tutulmuş təlim nəticəsinə uyğunlaşdırmalıdır. Mən ekran paylaşımı edeyim və dediklərimin daha aydın olması üçün sizə mən qeydlərimi edeyim. Suallarınız, təklifləriniz, qeydləriniz olarsa həm burada şərh bölməsində yazın. Faik müəllim oradan idarə edəcək. Buyurun. Buyurun Faik müəllim. Bəli gəlir Faik müəllim. Buyurun. Mən şərh bölməsindən oxuyacağım. Sizə bildirdim. Hər hansı bir müəllimin sualı olarsa. Amma Faik müəllim, siz iki dənə alətlə qoşulmuşsunuz. Ona görə səs eho verir. Birinin səsini al. Ola bilsin həm telefondan, həm notebookdan qoşulmuşsunuz. Siz açanda mənim səsim təzdən özümə eho verir, geri qayıdır. Deməli, müəllimlər, ekranda gördüyünüz kimi həmin bu tövsiyələr biz yəni tövsiyələr hazırlamışdır ki, tutalım mən özüm ixtisasca riyaziyyat informatika müəlliməsiyəm. Yenə deyirəm, digər ixtisas üzrə olmaq olanları maraqlanmaq istəyirsinizsə,
təlimə dəstək mərkəzi yazırsınız Facebook'da və orada siz coğrafiyaya, Azərbaycan dili, ədəbiyyata, riyaziyyata, informatikaya ayrılıqda müəllimlərin tövsiyəsi var. Yəni müəllimlər deyəndə ki, metodistlər, baş şəhər təhsil idarəsinin metodistlərinin tövsiyəsi var. Dediyim kimi, əgər müəllim bizim qarşımıza tutalım ki, 2-ci Qarabağ müharibəsi mövzusunun inteqrasiyası durur və inteqrasiya etmək istəyirik. İnteqrasiya edən zaman müəllim deyir ki, mən həm də dərsimi keçmək istəyirəm. Bu zaman nə etməlidir? İnteqrasiya edəcəyimiz mövzu, məlum məsələdir, 2-ci Qarabağ müharibəsi mövzusudursa, həmin mövzuda elə hissələr tapmalıdır ki, həmin hissələr tədris etdiyi mövzunun standartının təlim nəticəsinə uyğun olsun. Yəni necə? Bizim tutalım ki, misal üçün mən misal çəkmək istəyirəm. Riyaziyyatda 5-ci məzmun xəttimiz statistika və ehtimaldır. Statistika ehtimaldır təlim nəticələri nələrdən ibarətdir? Yəni statistika ehtimal məzmun xəttinin alt standartlarının təlim nəticəsi nələrdən ibarətdir? Ondan ibarətdir ki, baş verən hadisələri izah etməli olduğu istiqamətlər içərisindən dərsin standartında nəzərdə tutur. Bunlar uşaq proqnoz deməlidir, proqnozlaşma etməlidir. Şagird hesablamalar edib, yəni statistik məlumatlar söylənməlidir. Məlumat toplamalıdır, məlumatları müqayisə etməlidir. Yəni, mənim tutalım ki, bugünkü dərsimdə 5-ci məzmun xəttinə uyğundursa standartım, o zaman müəllim 2-ci Qarabağ müharibəsinin mövzusunu dərsə inteqrasiya etmək istəyirsə, yəni həm mövzusunu keçmək istəyir, yəni standartın müəyyən bir hissəsini şagirdə mənimsətmək istəyir, həmçinin Qarabağ müharibəsi haqqında uşaqlara məlumat vermək istəyir. O zaman müəllim həmin Qarabağ müharibəsində baş verən hadisələri proqnozlaşma yəni sahəsində lazım olan mövzuları seçib gətirib həmin hissələri üzərində müzakirəsini etməlidir. Misal üçün deyə bilərsiniz ki, müəllim nəyi edə bilər? Misal üçün deyə bilərsiniz. Bu zaman müəllim götürür İşğaldan azad edilmiş ərazilər üzərindən misal söylüyor ki, sahəsi, sahəyə görə hesablamaları apara bilər. Daha sonra zehni inkişaf etdirmək üçün tutalım ki, analizlər edə bilər ki, konkret olaraq analizlər qarşı tərəfin itkilərinə görə, bizim əskərlərimizin, yəni bax bu mövzudan həm hesablama əməli aparır, həm statistik ehtimal nəzəriyyəsinə görə proqnozlar söylüyür. Tutalım ki, bizdə şagirdə deyirik ki, su qovuşan artıq işğaldan azad edilib və gəlin statistik ehtimal, statistik hesablamalara görə proqnozlar söylüyür. Gələcəkdə su qovuşanın bizdə işğaldan azad edilməsi ilə ölkəmizdə nələr proqnozlaşdırılır? Artıq burada, baxın, riyaziyyatın məzmun xətti, yəni standart olaraq 5-ci məzmun xəttində nəzərdə tutulmuş standartın həm təlim nəticəsini əldə edirik, həm də mövzu olaraq Qarabağ müharibəsini həsr edirik. Və uşaqlar başlayırlar, hesablamalar aparırlar, araşdırma edib görürlər ki, gələcəkdə müəyyən ərazilər var, hansı ki bizdə bilirik ki, suvarmada problemlər yaranırdı. Yəni, burada coğrafiyada artıq inteqrasiya edəcək. Yəni, uşaq proqnozlaşdırır ki, bizim suvarmamızda, asan, yəni su ehtiyatlarına, tələbatımızda səmərəllik olacaq, sudan əziyyət çəkməyəcək və s. digər mövzular. Tutalım, informasiyaya müəllim inteqrasiya etmək istəyir. İnformatika dərsində, informatikada cəmiyyətin informasiyalaşdırılması, düzgün məlumatın paylanılması kimi mövzular var. Baxın, mən slaytda belə bir şəkil yerləşdirmişəm. Şəkili böyüdüb sizə göstərmək istəyirəm. Bu mənim özümün məktəbdə tədris etdiyim mövzudan idi. Bizim, yəni sizin də işlədiyiniz məktəbdə hər birimizə belə bir mövzu göndərildi ki, Əhmədiyyə Mikayloğlu Cəbrayılov haqqında uşaqlara məlumat çatdırmalısınız. Mən də bunu etmək istədim. Həm tərəflərdə, Fransada Qarabağ, Dağlıq Qarabağın tanınması ilə bağlı belə bir təklif verilmişdi və mən Fransanın bu addımına Müəllimə, səssiz bağlandı müəllimə. Açdım. Yəni, mən burada nə edim? Həm istəyirdim uşaqlarıma Əhmədiyyə Mikayloğlu Cəbrayılov haqqında məlumat verim və informatikadan həmin gün onlara dərsim təqdimatın hazırlanması idi. Və mən uşaqlarda təqdimat və posterləri hazırladıq. Posterlər təqdimat hazırlayarkən də
Ora yerləşdirdiyim mövzumu sırf Əhmədiyyə Mikayıloğlu Cəbrayılova həsr elədik. Yəni, mən dərs müddətində onlara bu şəxs haqqında məlumat verdim. O şəxsin Fransanın 2-ci Dünya Müharibəsində Fransanın 500 nəfər uşağını düşməni əsir düşməməyindən, yəni düşmən əsirliyindən xilas etməsindən danışdıq. Fransada 2-ci Dünya Müharibəsində bu insan nə qədər Fransaya yaxşılıq edib, hansı döyüşlərdə uğur qazanmasına səbəb olub, onlardan danışdıq. Eyni zamanda danışdığımızı da, bax burada görürsünüz, həm ümumi olaraq TIMS-in təqdimatında hazırladık. Artık onlar online təqdimatın hazırlanma formasını öyrəndiblər. Eyni zamanda digər bunda isə Canva proqramında poster hazırladık. Bu posterləri də payladıq. Və posterdə 3 dildə təqdim olundu. Fransız dilində, ingilis, bir də Azərbaycan dilində Əhmədiyyə Mikayıloğlu Cəbrayılova haqqında məlumatlar paylaşdıq. Yəni müəllimlər, demək istədiyim nədir? Demək istədiyim odur ki, hər bir müəllim bəzən biz kurikulum deyəndə sanki bir belə deyək, düşmən adı çəkirmişik kimi yanaşırıq, amma kurikulum sənədində bunların hər biri çox dəqiqliklə məlumatları verilmişdi. Yəni məlumat nədir? Müəllimlər hər hansı bir fəaliyyəti dərsinə inteqrasiya edirsə, o fikirləşməlidir. Ya mənə təqdim olunan mövzudan vaxt alıramsa, mən inteqrasiya etdiyim Müəllimə, səssiz kəsildi. Mikrofon bağlandı. Səs yenə getdi. İnternetlə əlaqəli problem var ola bilsin. Rusayın, məndə kəsinti oldu. Belə olanda bir iki dəqiqdən, aha internetdən, bəli internetdən bağlıdır. Bəli müəllimlər, yəni baxın gənc müəllimlər var. Bəzən olur müsahibəyə gedirlər. Müsahibədə onlara belə suallar verilir və bəzən bunun hissəni müəllimlər səhv başa düşür. Yenə dediyim kimi, ya mövzunu standartlarınıza uyğunlaşdırmalısınız, yox, əgər tamamilə mövzunu fərdi olaraq çatdırmaq istəyirsinizsə, o zaman bizə nəzərdə tutulmuş dərs adına dəyməməli və dərsdən kənar saat kimi ayırmalı və fəaliyyətini icra etməlidir. Və fəaliyyətlərimizi icra edərkən də etdiyimiz fəaliyyətin daha effektiv, vizual olaraq daha gözəl alınması üçün bir neçə alətlərdən istifadə etməyi məqsədə uyğun olar. Yəni, fərqi yoxdur. Distant təhsil, fərqi yoxdur. İnşallah biz dünya belə getməyəcək. Yəni, formada sinif otaqlarımıza qayıdıb, yəni, formada dərslərimizi keçəcəyik. Yəni, hər iki formada da müəllimin İKT savadlılığı mütləqdir. Yəni, 21-ci əsr bacarıqlarında həm müəllim, həm şagirdlər üçün vacib olan bacarıqlardan biri də budur, İKT savadlılığı. Yəni, müəllimlər bilməlidirlər ki, bu fəaliyyətlərini daha yaxşı, daha effektiv, daha belə deyək, həm vizual, həm məlumatların tam dəqiq görünməsi, çatdırılması üçün bu alətlərdən istifadəsi mütləqdir. Və bu alətlərdən bir neçəsini mən ekranda görürsünüz. Həmin bunları ehtiyac olsa mən layihənin WhatsApp qrupuna da atacağım. Təqdimatların hazırlanması üçün mən burada seçdim. Əslində bu Web 2 alətləri deyilən alətlərdir. Amma həmin Web 2 alətlərinin içərisində demək olar saysız hesabsızdır. Bu arada Zamin var, mən dediyim qrup yoldaşım Zamin müəllim öz Facebook səhifəsində də həmin alətlər haqqında kifayət qədər məlumatlar paylaşır. Bu arada təşəkkür edirəm Zamin müəllim, mən də ondan istifadə edirəm. Baxın, həmin alətlərdə müəyyən hissəsi həm təqdimatlar, həm posterlər hazırlanmaq üçün alətləri mən burada təqdim etmişəm. Və mən Elçin müəllim dediyim kimi bayaq mənə sualında ünvanladı ki, müəllim elə bir alətlər təqdim eləyin ki, müəllimlərə. Çünki hamısının İKT savadlılığı yüksək olmaya bilər. Yəni, bu elə bir qəbahətli bir iş deyil. Müəllim çox istifadə etməyib, amma istəyir istifadə eləsin. Dedi, eləsindən elələrini təqdim edin ki, bu yəni qısa zamanda maksimum 2 saat, saat yarımı görüşümüz olacaq. Onlar həmin müddətdə həmin aləti tam mənimsəsinlər və ondan səmərəli istifadə eləsinlər ki, qarşıdakı müsabiqəmizdə də iştirakdə onlardan yararlansınlar. Müəllimlər, mən ən çox şəxsən istifadə etdiyim və bu proqramların burada gördüyünüz alətlərin əksəriyyətini
Play Market'ten telefonumuza da yükleyebiliriz. Mesela benim telefonumda Emaze, Prezi ve poster hazırlamak için burada gördüğünüz Canva aletini, programını yüklüyorum. Çünkü bazı anlarda herhangi bir yolda oluram, menden bir poster hazırlamak talep olunur veya da Emaze'de bir maraqlı bir təqdimat, telefonla da rahat bu işi görebilirim. Mən bugün sizə Prezi haqqında məlumat vermək istəyirəm. O qədər rahat, o qədər effektiv, o qədər maraqlı bir təqdimat alətidir ki bu. İnanın ki, bu alətdən hazırlayacağınız təqdimatlarınız həm qəşəngi alınacaq, həm də sizin üçün çox rahat olacaq. Niyəsini indi proses vaxtı mən sizə göstərəcəm ki, niyə? Çünki bəzən olur bizim əksəriyyətimiz təqdimatlarımızı hazırlayırıq PowerPoint-də. Həmin PowerPoint-də hazırladığımız təqdimatı biz eyniylə inteqrasiya edə bilirik Prezi-yə. Çox rahat bir şəkildə Prezi proqramına biz onları əlavə edə bilirik. Müəllimlər, bura qədər sualınız var mı? Etap-etap çünki gedim. Faiq müəllim, sualı var mı müəllimlərin? Bir də mən belə tez-tez danışıram. Müəyyən yerdə sualınız olanda, yəni çəkinməyin. Bizdə olur, biz bilmirəm niyəsə biraz kompleksdir oluruq. Nəysə tamamilə heç də düşünməyin ki, hamının İKT savadlılığı yüksəkdir. Ən primitiv sualınız varsa rahat verin, rahat da burada cavablandı. Yəni bura öyrənmək və öyrətmək üçün yığılmışıq. Sualınız varsa, buyurun. Düşünürəm ki, səsim gəlir mi? Bəli, Fatma müəllim, buyurun. Düşünürəm ki, chat bölməsi deaktivdir. Ancaq əl qaldırmaqla suallarını verə bilərlər. Mən onu da bildirəcəm sizə. Veyahut Hal-hazırda da Nerdivançının WhatsApp grubuna yazsınlar. Eyniyle siz dediğiniz gibi el kaldırarak da verebilirler. Aynen. Grupta da yazabilirler. Hansı ki gruplarda toplaşıblar. Gruplarda da yazabilirler ki bunu ben seslendireceğim. El kaldırarak da bildirebilirler. Aha. Mən istəyirəm keçən Preziya. Prezi haqqında kim eşidib? Əl qaldırsın görün bu Prezi. Yəni eşidib yox deyə bilməyin de kim istifadə edə bilir? Təranə müəllimə istifadə edir, Səbinə müəllimə istifadə edir, Zamin istifadə edir məlum məsələn Rəna. Mən kifayət qədər istifadə edənimiz var. Araz müəllim Babayev istifadə edir. Prezi'den. Prezi'den əlavə də mən sizə iki alət göstərməyə çalışacağım. Vaxtı ona görə belə tez-tez də danışıram. Dərslərimizdə yarış tipli bizə deyildi, həm də yəqin ki, rayon müəllimlərinə deyildi. Bizə verildi ki, məktəblərdə şagirdlərlə həmin Qarabağ müharibəsinə həsr olunmuş belə deyək, intellekt oyunları təşkil edin. Həmin oyunları da daha qəşəng, maraqlı təşkili üçün iki alət də oradan təqdim edəcəm. Ona görə gəlin başlayaq ki, son 40 dəqiqəmiz gedib, heç olmasa sona qədər nəyi öyrənmiş olaq. Deməli, mənimlə Prezi alətindən gəldik. Mən ekranımı paylaşıb etmişəm. İlk olaraq yazırsınız bura. Yəni, adicə burada yəni, hansı bir profildən browserdən, internetə daxil olduğunuz browserdən daxil olursunuz və Prezi yazılır ora. Bax, gördüyünüz kimi Prezi yazırıq və Prezi-dən açılır bizdə təqdimat üçün istifadə olunan Prezi proqramı, yəni aləti. Alətə daxil olmaq üçün qeydiyyatdan keçmək lazımdır. Qeydiyyatdan keçmək üçün müəllimlər həmişə, baxın, bu şəkildə açılanda burada sizdə Google hesabınız varsa, bax buranı görürsünüz. Bu Google hesabı bəli buyurun. Heç nə Ekran görsənmir. Heç nə görsənmir. Sizin ancaq səsiniz gəlir. Ekran görsənmir. Hamı da elədi mi Bəli, müəllimlər? bütün hamı da elədi. Xeyr, mənə görünürük. Görünürük. Müəllimə, İlahə müəllimə, zəhmət olmasa səsi açıb çıxış eləyərsiniz. Yəni, kimsə fikri olarsa bu barədə soracağım deyəcək. Yaxşı, Ekranı yaxşı. yeniden paylaşın Bende zəhmət olmasa, ekran görünmür. Onda görünənlər ben var. ne edeyim? Qoy onda bir dəfə də, müəllimə, bir dəfə də ekran paylaşımını bir deyim təkrar. İnterneti zəif olan adamlarda mən ekran paylaşdıqdan sonra 2 dəqiqə sonra sizdə görünəcək. Yo, Yəni mende belə problem problem değil, olur. ona görer. Mende en güçlü internet duyunu. İndi necədir müəllimlər? İndi necədir? Mən ancaq sizin səsinizi eşidirəm. Görsən, görsən, görsən.
Görüntü var. Şimdi olabilir. Sizin telefonunuz da. Görüntü de zahmet olmasa. Kim Wi-Fi'den koşulursa onlarda görsem bilir. Ben Wi-Fi'den koşulmuştum. Ben de görsem bilirdi. Ama çeştim megabayta, megabayta görsendi. Ben de Wi-Fi'den ama görüntü. Ülahi Hanım görünür, Ülahi Hanım hamuda görünür, görünmeyenler de tamam biraz gündür. Hamuda görünmelidir, tamam kimdəsə internet bağlıdır, zayıfdır və yaxud da ki, kimdəsə orada icazələr bölməsində videonu bağla bölməsi olur. Oradan bağlanıbsa, oradan aça bilirlər. Üç nöqtənin üzərinə vururuq, orada videonu göstər eləyirik, görünür. Və yaxud da ki, internet zayıfçı görünməyə bilir. Aha. Demək müəllimlər, Prezi'yə daxil olanda qeydiyyatdan keçmək tələb olunur. Çox yaxşıdır ki, qeydiyyatdan keçdikdə bizim orada necə ki Facebook və yaxud da Instagram hesabımızda özümüzün profilimiz olur. Hazırladıqlarımız, paylaşdıqlarımız profilimizdə qalır. Burada da elə olacaq. Qeydiyyatdan keçəndə, baxın, Prezi yazdıq, belə bir səhifə açılanda ümumiyyətcə Web2 alətlərinin əksəriyyəti belədir. Mütləq Google hesabınızı klikləyin, buradan keçin. Da bir də burada email, nə bilim, kod, ehtiyac yoxdur. Sadəcə burada Google hesabınız açılıbsa, Google hesabınıza daxil olursunuz və sizin istifadə etdiyiniz Google hesabınızdan rahatçılıqla, məsələn, mənim bir neçə dənə Google hesabım var, həmin onlardan istənilən birindən qeydiyyatdan keçə bilirsiniz. Qeydiyyatdan keçdikdə isə, məsələn, burada verilir ki, şagird mi, təqdimatçı mı, nə bilim, yəni hansı formada istəyirsiniz, bunun birini seçə bilərik ki, məsələn, biz öz profilimizə gedək. Mən bütün virtualdakı hesabına keçmək olar mı? Elə o virtualdakı hesabınız ora birləşikli olur müəllimlər. Sizə elə virtualdakı hesabınıza bağlı olur. Google hesabınız virtualdakı hesabınızdır. Yox, Google'da əvvəlcədən öz hesabımız var, amma indi virtualda yeni hesab açılıbdır. Yox, baxın, sizə orada soruşanda sizdən, bax bir də keçirəm. Orada kompüteriniz və yaxud da nə bilim telefonla girirsinizsə telefonunuz, hansı hesab açıqdırsa, onsuz da hesabımız açıq olur bizdə. Baxın, bizdə onsuz da Google'umdur. Görürsünüz, burada mənim şəklim var. Çünki mənim hesabım həmişə açıq olur orada. Hesab, yəni, əgər hesab açıq olmasa, o zaman siz orada işləyə bilmirsiniz. Çünki niyə işləyə bilmirik? Bizdə orada bəzi yerlərdə yükləmələr etmək lazımdır hesabının aç və digər proseslər. Mənimlər, başa düşülür mü mənim demək istədiyim? Oldu, oldu, təşəkkür. Aha, yəni daxil olanda, bax orada sizə böyük G hərfi veriləcəksə, elə birbaşa oranı klinkləyin və sizdə açılan hissədən student və yaxud da təqdimatçı kimi klinkləyin və daxil olun. Daxil olduqda, baxın, bu mənim aktivlərimdir, hansı ki bu hissədə aktiv, baxın, daxil oluruq, deməli, bax bu sol tərəfdə görürsünüz. Mənim bütün proyektlərimiz var ki, burada istədiyimiz formada təqdimat hazırlamaq üçün bizə təqdim olunur. Və yaxud da bura üstə gəl işarəsini klinkləyəcəyik. İndi mən onu göstərəcəm. Yeni bir təqdimat yaradacaq. Və yaxud da mən artıq yaratmışam. Mənim özümün təqdimatlarım var. Həmin təqdimatlar isə mənim burada prezi hissəsində qalır. Yəni, mən indiyənə qədər yaratdığım bütün təqdimatlarım o hissədə qalır. Yəni, mən ehtiyac yoxdur ki, siz həmin təqdimatları bir də qeydəsiz, hardansa, bu sizdə qalır. Yəni, bizə bu prezinin yaxşı xüsusiyyəti odur ki, flaşqaya ehtiyac yoxdur. PowerPoint-də hazırladığımız təqdimat birə kiməsə göndərəndə megabayt çox olur deyir. Məsələn, telefonum dəstəkləmir, nə bilim, kompüterimə göndərirəm, e-maildən göndərmək olmur. Amma prezidə hazırladığımız təqdimatı sadəcə linkini göndərməklə bu prosesi həll edirik. Vəssalam. Demək, indi mənimlər, gəlin biz bir dənə burada təqdimat hazırlayaq. Mən istəyirəm burada... Orada pulu olanlar görsənir. Yox, pulsuz olanlar da var. Pulu olanların bəzi funksiyaları var, pulu olanlara daxil olmuruq. Məsəl üçün, biz hansından keçə bilərik? Bax ki, basic var, free, sonra edutimes var. Bunun hansı sərfəlidir? Mən Edutimes-dan keçmişəm. Student və də Edutimes. Student, bu, çünki bu çox sağ ol.
Bu bir de müəllim çox yaxşı məqama toxundu. Bəzən olur, bəzi proqramlar olur. Məsələn, bu həftə işlədirik, tutalım studentdən daxil olub, pulsuzdur, gələn həftə pullu ola bilər. O zaman aləti dəyişin. O zaman aləti dəyişin. Baxın müəllimlər, biz daxil olduqda bizə çoxlu formada təqdimat forması verir ki, sən bunların hansı sizə uyğundursa, hansı xoşunuza gəlirsə, baxın görünüş olaraq həmin formada təqdimatlar hazırlamaq bizdən yəni sizə təqdim edilir. Siz həmin hissədən istədiyiniz birini seçib təqdimat hazırlaya bilərsiniz. Məsələn, mənim prezentasiyam hissəsi var burada. Baxın, burada da göstərir ki, bu hansı formada açılacaq. Baxın, və burada da göstərir. Yəni, sizin hazırlayacağınız təqdimatınız, baxın, bu formada göstəriləcək. Yəni, tutalım ki, bir tədbirdir. Həmin tədbirdə hazırlayacağınız prezentasiyanız o formada orada göstəriləcək. Bu niyə pulu versiyasına keçdi, üzr istəyirəm. Bəzən olur, bəzi hissələr dünənə qədər pulsuz olduğu halda bugün artıq puluya keçir. Yəni, mən burada hamısı pulu göstərim. Yox, yox, pulsuzu tapacağım. Bir dəqiqə. Mən problemi həll edəcəm, müəllimlər. Bir dəqiqə. Aha, demək, müəllimlər, mən burada böyük səhifə yol vermişdim nəyə? Bir də sizin nəzərinizə çatdırıram. Buradan çıxım, bir də nəzərinizə çatdırım. Preziyə daxil olduz. Bax, burada var. Bax, görürsünüz, göy rəngdə olan düymə. Həmin hissəni klinkləyin və sizə tamamilə rahat olan versiyası gələcək. Yenə burada da Q hərfi olan hissə ilə daxil olursunuz. Lazım olan hesabınızı seçirsiniz və öz profilinizə daxil olacaqsınız. Profilimizdə, baxın, burada bütün proyektlərdir. Yəni, burada həm təqdim olunan, həm sizin hazırlıq. Burada gördükləriniz mənim hazırladıqlarımdır və digərləri. Amma Prezi, bax, bu hissədə ən axırıncı Prezi prezentasiyalar. Bu isə tamamilə sizin hazırladıqlarınızdır. Baxın, mənim burada birini hazırlamışam, onu göstərim ki, bu necə göstərəcək. Baxın, sadəcə bu linki paylaşmaqdan mən burada Fransa haqqında belə bir təqdimat hazırlamışdım və fikir verin, həm şəkillər əlavə edirsən hər bir punktda, həm şəkillər əlavə edirik, həm mətnlər yaza bilirik. Yəni, istədiyimizi burada tətbiq edə bilirik. İndi müəllimlər, gəlin, mən sizə orada başlayaq. Bax, bu isə mənim şagirdlərimlə hazırladığımız idi ki, hansı ki, şagirdlərimlə indi yarımçıq qalmış, üzərində iş gedəcək. Həm musiqi əlavə etmişik. Fikir verin. Həm də burada bizdə müəyyən... Müəllimə zəhmət olmasa səsi açıb yenidən başlayın. Baxın. Laçın barəsində Qarabağ Azərbaycandır adlı belə bir layihə hazırladıq. Laçın haqqında təqdimatımız var idi və burada hətta musiqi də əlavə etmişik. Aha, tutalım, musiqinin hər hansı bir hissəsində tam olaraq istəmirsiniz qulaq asmaq. O zaman onu nə edirsiniz? Bax, buradan qabağa... Daha sonra, baxın, yəni bu tutan dərs müddətində şagirdləriniz çıxış edəcək və orada da həmin bizim işğaldan azad olunmuş torpaqlarımız burada təqdim olunacaqdır. Bu zaman müəllimlər, indi gəlin biz bir dənəsini yəni yaradaq. Burada göstərdim sizə qısa-qısa ki, bu prezentasiyalar necə? Üstəgəl hissəsini klinkləyirsiniz. Artıq üstəgəl hissəsini klinkləməkdən siz prezentasiya yaratmaq yenə bayaqki kimi sizə göstəriləcək ki, hansı formada olduğunu seçmək istəyərsiniz. Yəni, o sizin özünüzdən, öz seçiminizdən bağlıdır. Və biz seçirik ki, məsələn, mən bunu istəyirəm seçmək və mən həmin formada prezentasiyamı yaratmaq istəyirəm. Bunların bəzisi niyə bugün pulluya keçdi, mən bilmirəm. Bilirsiniz, niyə müəllimə pul buraya keçir? Çünki 3 gün deneme haqqı verilir, 3 gün ya da 1 həftə. Ondan sonra plat niyə keçir?
Yox, müəllimə, mən bunu, baxın, bu Fransaya aid olanı artıq mən bəlkə bir yayda, avqust ayından hazırlamışam. Yəni onun ona aidiyyəti yoxdur. Create əmrindən basaq və prezentasiyamızı. Mən burada bir dəqiqə. Mənim belə proqramlarda hansı daha çox istifadə olunursa, müəyyən müddətdən sonra onu pulluya keçirdirlər ki, daha çox işlək vəziyyətdə olur. Video düzəldən proqramdan çox olur. Onu mən bilirəm. Baxın, Prezi-də belə olmadı. Digərlərində olurdu. Baxın, görürsünüz, burada deyir ki, 3 aydan ayda 3 dollardı. Yəni, burada şagirdlərlə işləyirsənsə. Amma bu hissəsi pulsuzdur. Yəni, sadəcə mən səyahət edirəm və səyahətimə uyğun və yaxud da şəkillərə uyğun qoyun açılsın və görürsünüz burada artıq bu pulsuzdur. Şagirdlərimlə işləyərəmsə pulludur. Baxın, açıldı. Yəni ekranın özündə göstərir. Tutalım ki, mənim bu formada prezentasiya yaratmaq istəyirəm. Bir də göstərirəm həmin hissəni. Burada rahat bir hissə var. Əsas onu mən sizə göstərmək istəyirəm. Baxın, bir də deyirəm, prezentasiyaya gəldik. Prezentasiyanın hansını istəyiriksə seçmək. Seçdiyimiz zaman, bax, pupil hissəsini klinkləyəndə görürsünüz, pullu olduğu göstərir. Amma aşağıdakı pulsuz olduğunu göstərir. Seçirəm və salam. Artıq pulsuzdur. Yenə deyirəm, müəllimlər, mən bunu bir ildə işlədirəm həmin eyni hesabdan. Hələ ki, pulluya keçməyib. Və mən düşünürəm ki, bəzi alətləri pulluya keçəcək, özü yox. İndi müəllimlər, başlayalım, biz burada prezentasiyamızı hazırlayaq. Bura bir dənə çox xahiş edirəm, diqqətli olasınız. Baxın, prezentasiyamızda nə var? Prezentasiyamızın F hissəsini görürsünüz burada. Bu F hissəsi o deməkdir ki, sizin əsas lövhəniz. Bunun içərisindəki halqalar var ki, yaxınlaşdırırıq, biz rəngə çevrilir. Bax, bu halqalar isə onun slaytlarıdır. Tutalım ki, mənim birinci slaydımın alt slaydı yoxdur, amma ikincinin altında var iki dənə. Yəni, ikincinin kənarında da çıxıntıları varsa, onların özünün də slaydları açılacaq. Yəni, ilk olaraq ev işarəsi mənim ilk elə bilin titul vərəqimdir. Və bu hissədə etdiyim dəyişiklikləri belə edirəm. Bax, burada insert əmri çox gözəl bir əmrdir bu. Insert əmrindən istədiyimizi dəyişə bilirik. Şəkil əlavə edə bilirik, tekst əlavə edə bilirik, animasiya əlavə edə bilirik. Hətta bura hazır PowerPoint-lərimizi də əlavə edə biləcəyik. Tutalım ki, mən istəyirəm ki, həmin bu insert əmrindən mən bura bir dənə, nə bilim, şəkil əlavə edeyim. Şəkili klinkləyirəm. Şəkili klinklədikdən sonra burada belə bir əmrlər açılır ki, yəni özü təqdim. Mən yox istəyirəm ki, bu şəkillərin heç birini seçməyəm. Onda burada var, bax görürsünüz, buradan mənim kompüterimdən olan bir şəkilləri tapıram. Məsəl üçün, mən istəyirəm ki, ora Azərbaycan xəritəsini belə bir şəkil əlavə edim. Və həmin şəkili mən o hissəyə ora yəni əlavə edə bilərəm. Onların biz nəyinə edirik, müəllimlər? Bir də deyirəm, bax, burada gördüyünüz insert əmrindən həmin şəkilləri əlavə edə bilərik ki, biz istədiyimiz şəkilimizi gətirib prezentasiyamıza yerləşdirə bilək. Və yaxud da istədiyimiz PDF-ləri və digər-digər. İkinci gələk, tutalım ki, bunu artırmaq istəyirəm və mən bura hazır olan PowerPoint-imi əlavə etmək istəyirəm. Gəlin, onu da mən sizə göstərim. Məsələn, mən PowerPoint əlavə etmək istəyirəm və mən kompüterimdə artıq mənim PowerPoint-im var və mən onu istəyirəm, göstərəm. Məsələn, şagirdlərimizdən Şəhidlərimiz Ölməz adında belə bir PowerPoint yaratmışdıq. Baxın, PowerPoint burada açılacaq və sizə hətta burada göstərəcək ki, bu prezentasiyanıza hansı slaydı gətirib bura yerləşdirmək istəyirsiniz. Bir dəqiqə, bunlar yüklənsin. Yükləmə gedir, görürsünüz. Baxın, artıq açıldı. İndi mən istəyirəm ki, həmin bu ikinci slaydıma bura yazım şəhidlər adı verin. Bax, bunun üzərini kliklədikdə görürsünüz, açıldı. Və bura mən şəhidlər yazmaq istəyirəm. Və bu hissiyə fikir verək ki, həmin yazdığımız yazılardan gəlirik, seçirik hərflərdən, hansı ki bizə burada versin tekstdə yazı hissəsini. Ona gələcəm bir dəqiqə, hansı ki yazılarda ə hərfi görünsün. Mən bunu buradan silim. Və buradan şəkilləri əlavə edək. Baxın, birini seçdim, ikincini seçdim, üçüncünü seçdim. Və seçdiklərimi burada insert edirəm. Yəni yerləşdirir. Baxın, öz-özlüyündə bura yerləşdirdi. Gördünüz?
özü avtomatik olarak yerleştirdi. Və yaxud da baş slayda yerleştirmek istəyirəm. Məsəl üçün, fikir verin. Hamısını hara istəsəm, baxın, hara istəsəm yerleştirip həmin hissiyə təqdim edə bilərəm. Daha sonra mənim burada yazılarımda ə hərfini görünməsi üçün mənim burada tekst hissələrimi açım və bunları bir-bir yoxlayaq, görək burada hansında ə hərfi açılıb işlənəcək. Burada bir dənə problem odur ki, bizim burada ə hərflərimiz bəzən olur tekstdə. Müəllimə çox vaxt kalibr və yaxud da ki, arial yox, çox vaxt da Times Roman'da ə ola bilir. Burada Times Roman yoxdur, sadəcə orada tekst formaları verilir. Seçdikdən sonra bir dəqiqə burada tekst forması var. Aha, fontda bir-bir seçək, görək hansında var. Baxın, tekst əlavə etdikdən sonra bunda açılmadı niyəsə. Bir-bir baxaq burada hansında ə hərfi var. Təmiz romana gələrik. Təkəm. Pulu versiyaya geçti. Aha. Burada mən tapdım. Baxın mənimlər, bu hissədə sizin özünüz də bir dünənə qədər başqasındaydı. Artıq burada libre hissədə ə hərflərini tanıdı. Yəni, bax, bu hissədə, libre hissədə artıq mənim ə hərflərim tanıdı. Və mən yenə deyirəm, burada mən sizə göstərdim ki, hazır olan PowerPoint-ımızı bu hissiyə inteqrasiya etdik və geri qayıdıram. Geri qayıdıram və onun ön hissələrinə gəlirəm. Ön hissələrində mən məsəl üçün istəyirəm ki, ön hissələrində birinciyə şəhidlər yox, birinciyə yazaq məsəl üçün tutalım ki, kiminsə haqqında da konkret bir şəhid haqqında adını yerləşdirəm və yaxud da yazaq bura məsələn Laçın yazaq. Və yaxud da Laçın yazaq və onun həmin hissəyə daxil oluram. Artıq fikir verin, bu hissədə başlayıram burada Laçın haqqında məlumatlar tutalım, Google-da məlumatlar tuturam. Və burada Laçın haqqında tez-tez burada bir mənə məsələn maraqlı olan şəkillərdən götürəcəm, həmin hissəyə aparıb copy-past edəcəm. Həmin hissəyə mən aparım copy-past edim. Mən burada çoxla açdım gerek. Aha, bak bu hissələrə məsələn Ctrl V düyməsindən copy paste edirəm. Sadəcə bu proqramların hamısında Ctrl V işləyir. Məsəl üçün burada yazıram, Laçın dəhlizi yazaram məsələn bura. Yazaram. Artıq orada sizin özünüzdən asılıdır ki, bu hissiyə nələr yerləşdirəcəksiniz. Yenə deyirəm, bax burada artıq siz özünüzdə də qeyd edin ki, həmin hissədə ə hərflərini tanıtmaq hansı hissə idi. Bax, ə hərflərimizi yəni tanıtmaq üçün lazım olanlar. Və keçirik. Müəllimlər, bir də nəyə mən istəyirəm? Burada tez-tez yaradırıq biz təqdimatlarımızı. Baxın, bunlarda ön görünüş verək, ön görünüş, baxın, mənim təqdimatım bu şəkildə görünəcək. Birinci Laçın dəhlizi, məsələn, ikinci, baxın, şəhidlərimiz haqqında yığmışıqsa, məsələn, bura hissələrə şəkil əlavə etmədim, yəni ona əlavə edə bilərsiniz. Fikir verin, hər dəfə geri qayıdır, bir də göstərir. Müəllim deyə bilər ki, mənə bu vaxt çox vaxtım aparır da, bax, bu geri qayıdıb gəlmələr mənə çox vaxt aparır.
O zaman bu hissənin də idarəsi var. Yəni bu hissəni də idarə etmək üçün nə var? Onu o hissəni göstərim sizə. Bak. Bax müəllimlər, bu aşağıda görürsüz. Mən kursorumu görürsüz lap aşağıda. Baxın, burada belə bir dalğalı yol şəkli var. Dalğalı yol şəklini klikləyəndə sizə belə əmr açılacaq ki, siz həmin halqaları bir-birinə gedərkən, bax fikir verin, bu şəkildə gedir. Fikir verirsiniz, hamısı göstərir. Ki hansı formada slaydınızın ekrana gəlməsini istəyirsinizsə, onlar görünür. Məsələn, mən düşünürəm ki, bu yaxşıdır da, bax, itkisi də olmaz. Amma bu isə həmin bizim baxdığımızda hər dəfə geri qayıdır. Məsələn, mən bunu seçirəm. Yəni, hansını istəsə seçib, save əmrini klinkləyirik. Və bu zaman bizim baxdığımız, baxın, bayaqkından fərqli olacaq. Bayaqkından fərqli olacaq. Geri qaydım. Baxın. Görürsünüz, artıq fikir verin. Artıq geri qayıtmır. Aha, bunun üçün də seçim. Bunun üçün də təzədən seçim. Həmin bu slaytlar üçün də yenə bura gəlirəm. Qayıtmaq üçün mən bu əmri seçirəm. Yəni, mən istəmirəm ki, mənim slaytlarım hər dəfə dönsün, geri qayıtsın. Baxın, indi yenə eyni şey. Yəni, keçidləri də özünüz təyin edə bilirsiniz burada. Baxın, görürsünüz, artıq burada nə edir? Bir də başa qayıtmadan sadəcə... İndi mənimlə sual verə bilərsiniz ki, İlahə mənimə bizi bunu təqdim eləyir. Bax, bunu nə var ki, mən PowerPoint-də də eləyə bilərəm və PowerPoint-də də bir-birlərinə keçid daha rahat alınır. Prezinin yaxşı xüsusiyyəti nədir? Yəni, mən niyə bu qədər prezini deyirəm ki, tətbiq edin? Onu izah edin. Tutalım ki, bu təqdimatı hazırladınız. Təqdimatı hazırladıqdan sonra share əmrini basıram və mən onun linkini paylaşacağım. Aha, bu hissədə, məsəl üçün, ad yazıram, İlahə və yaxud da siz nə istəyirsiniz, yaza bilərsiniz. Və mən həmin hissənin linki, baxın, copy link edəcəm. Artıq mənim linkim əlimdə varsa, mənə ehtiyac yoxdur ki, hansısa təqdimatımı nəsə formada yüklüyüm, flashcam olsun, kompüterimə yüklüyüm. Baxın, mən indi bunu sizin burada şərh bölmənizə və yaxud da ki, sadəcə WhatsApp qrupunuza atacam. Sadəcə WhatsApp qrupunuza atmaqdan həmin linkə daxil olanda, yəni həmin linkə daxil olanda, baxın, sizdə belə bir şey görünəcək. Mən bunu incognito ilə edib, baxın, linki stavit edirəm. Yəni, link kimdə varsa, həmin linkə sadəcə üzərinə klinkləməkdən vəssalam. Mənim artıq prezentasiyam açılmağa başlayacaq. Yəni, şərt o deyil ki, siz özünüzdən prezentasiyalarınızı flaşkiyə yüklüyün. Nə bilim, e-maildən göndərmək lazımdırsa, çoxlu yaddaş tutumuna ehtiyac olsun. Ekran paylaşımı edəndə də, tutalım ki, məktəbdə tədbir görürsünüz, sadəcə bu ekran paylaşımını gətirib Teams-in şərh bölməsinə yerləşdirirsiniz, müəllim onu hissəni klinkləyir və yaxud da uşaq o hissəni klinkləyir, ümumi ekranda həmin bu gördüyünüz prezentasiya açılmağa başlayır. Necə? Video kimi də onu hazırlaya bilərik, video kimi çıxış eləsin, yükləyək kompüterimizə, sonra göndərək. Kompüterimizə yükləmək üçün, ya necə, başa düşməyəm sualı? Bəli, video kimi yükləyək kompüterə onu, ondakı PowerPoint-da olur ki, onu video kimi hazırlayıb çıxarış elə bilərik. Bəli, hər biri, müəllimlər hansısa nəsə deyir, başa düşmədim, buyurun. Mənəm. Mən PowerPoint-də hazırlayıram slayt, onu video halında yükləyib YouTube-a da yerləşdirirəm. Bu proqramda yükləmək olar. Bunda da eyni şeylər bunda da olur. Sadəcə bunun nəyə xoşuma gəlir? Bunun elementləri müxtəlifdir və maraqlıdır. Baxın, bir dənəsinin içərisində bu bunun title vərəqidir. Title vərəqini göstərməkdən sonra da ekranın öz title vərəqinin, baxın, hər bir title vərəqinin özünün içərisində də müxtəlif. Və eyni ilə burada bir nə də eləyə bilərsiniz? Tutalım, bunun fonuna biz...
Hansı ki işğal altında olan torpaq ərazilərimizi yerləşdirə bilərik. Sonra hər biri, tutalım Laçın, Cəbrayıl, nə bilim Şuşa, hər biri həmin ərazidə hansı hissədədirsə, baxın bunu belə görürsünüz bir-birlərinə sarı rəngdə oxdu. Yəni bu daha maraqlı, daha qəşəng alınır. Həmin bu sarı oxları bax belə fırlamaqdan, həmin hissələrə yerləşdirməkdən biz həmin titl vərəqini ilk yəni təqdimatımızın ilk hissəsində açıq olan hər hansı bir hissəyə yükləyə bilərik bunu. Və mən məsələn videoda yükləyə bilərik. Bəli, onu da göstərim. Bəli, YouTube-dan istədiyimiz videonu yükləyə bilirsiniz. Bütün əmrlər üçün, bax, bura yuxarı görürsünüz, insert əmri var. Insert əmrini bastınız. Insert əmri bastıqdan sonra burada verir sizə ki, nəyi istəyirsən yükləyə bilərsən. Şəkil, musiqi, video, yaxşı, video yükləyək. Video yükləmək üçün sən ya kompüterində olanı seçməlisən, kompüterdə olanımız əksər vaxtı baxaq pullu versiyasına çevrilir, görürsüz. Ona görə də mən bura videonu necə yükləyirəm, bayaqları necə ki Rəşid Beytoğlu Laçın haqqında musiqisi idi. Onu gəlirəm buradan, məsəl üçün, musiqini tapıram. Həmin musiqinin, məsəl Rəşid Beytoğlu gedək, tutalım ki, mən onun videolara keçək. Tutalım ki, mən nə bilim bir musiqi, bax bunu indi ora yükləyib aparmaq istəyirəm. Daxil oluram həmin videoya. Videonun paylaşım hissəsinin aşağısında görürsünüz Padelica var. Onun burada linkini kopirovit elədim. Vəssalam. Və gətirirəm hara ki yükləmək istəyirəm musiqi. Fikir verin. Mən hara ki musiqi yükləmək istəyirəmsə, mən çoxlu açmışam. Tutalım, mən bu hissiyə musiqini yükləmək istəyirəm. Bax, üçüncü titlıma musiqi yükləmək istəyirəm ikinciyə. Və burada yükləmə işarəsindən video yüklə. Bax, burada görürsünüz link istəyir. Həmin linki bura vstavis edirəm. Vstavis edib insert. Vəssalam. Gördüyünüz videomuz burada qaldı. PowerPoint-da isə biz çox vaxt həmin bu videolar bizi pis vəziyyətə qoya bilər. Necə? Neçə dəfə olub ki, mən yükləmişəm, yaddaşda da qalıb, amma daha sonra linkə daxil olanda videonun bəli, açılmış şəkil olur. Burada isə elə problem yoxdur. Sadəcə, bax, bu hazırladığımız bu təqdimatın linkini göndərəndə, baxın, burada indi ilkin baxış edək. Hər dəfə də burada ilkin baxış üçün, bax, bu hissəni klinkləyib ilkin baxış edə bilirsiniz. Baxın, özü avtomatik işə düşür. Məsələn, musiqinin hissələrində buradan idarə edə bilirsiniz. Aşağıdakı prezentasiyanın idarəsidir. Burada isə musiqidir. Buradan isə biz qayıdırıq təzədən. Elə ayrılıq mahnısına da uyğun şəhidlərimizin şəkli gəldi. Məsələn, fikir verirsiniz, həmin prezentasiyalarımıza qayıtdıq. Vəssalam. Bax, bunun belə yaxşı, mən yenə deyirəm, mən sizi bilmirəm, amma PowerPoint-də mən neçə dəfə olub musiqi yükləndikdən sonra məni, belə deyim, pis vəziyyətə salmışdı ki, həmin musiqi təqdimat vaxtı açılmırdı. Bu hissələri bağlayım, mən bir də başdan ayağa bir dənə üstündən təkrar üçün keçiş edeyim. Baxın, biz Prezi-yə daxil oluruq, lap başdan bir də təqdim edeyim, keçək digər alətlərə. Zakrit verin, mən bunları bir sərgiyə salım burada. Demək, biz Google-umuzda istədiyimiz bir hissəyə daxil oluruq Google Browser-də. Mən buradan çıxıram, laf başdan bir də izah edim. Bundan da keçək digərinə. Buradan çıxıram, Prezi.com yazıram. Prezi.com açıldıqdan sonra belə bir səhifə açılacaq. Burada yazır, get started. Klinkləyirəm. Daha sonra burada mən Google hesabımla qeydiyyatdan keçirəm. Qeydiyyatdan keçdikdə mənim ekranımda həmin Prezi-nin yaradacağım həm profilim açılır. Baxın, indi sizdən yaratdığım da burada qaldı. Fikir verin, əvvəl yaratdıqlarım da var. Üzərində dəyişdirmək etmək. Faiq müəllim, səsinizi bağlayın. Məndə səs bağlıdır.
Aha, üzərində dəyişiklik etmək istədiyiniz, tutalım, baxın, mənim həmin bu prezentasiyam yarımçıq qalıb. Qələm işarəsini klinkləyərək üzərində dəyişiklik edirəm. Yox, əgər mən tamamilə yenisini yaratmaq istəyirəmsə, o zaman, baxın, burada üstəgəl işarəsi var. Üstəgəl işarəsini klinkləyib, prezentasiya. Bayaq dediniz, video, Faiq müəllim, baxın, burada video da var. Sadəcə, burada bir şey var ki, video yaradanda bəziləri pullu versiyaları təqdim edir. Mən linklər sizə paylaşacağım ki, video məqalətlər. Tutalım ki, burada da hər hansı birini seçirsiniz. Misal üçün bunu seçirik. Seçdikdə pulsuz versiyasının istifadəsi üçün ikinci olanı klinkləyirsiniz. People yox, onun altındakı. Məsələn, burada adını yazırsınız. Təqdimatınız nəyə aiddirsə, onun adını yazırsınız. Məsəl üçün yazaq Qarabağ Azərbaycandır. Üzr istəyirəm, mən əlim dəydi, başqa yerə getdi. Ah, bura Qarabağ, Azərbaycandır yazırıq. Çünki bu bizim təqdimatımızın adı olacaq. Yəni, bunu nəzərdə saxlayın ki, təqdimatımızın adı olacaq. Bəli. Orada ola bilir ki, bəzən hesab açırıq, deyir ki, eyni hesabdan artıq mümkün vardır. Burada da belə bir şey deyə bilirim, yoxsa eyni hesabdan, eyni artıq? Eyni hesabdan daxil ola bilirsiniz. Bəs salam, yəni baxın, Qarabağ Azərbaycan da adlıqlı belə bir açıldı və birinci ev işarəsi olan sizin ümumi vərəqinizdir. Həmin ümumi vərəqinizə burada bir istəyirik şəkil vermək ki, mən məsələn şəkil vermək istəyirəm. Yenə başdan deyək, şəkilimizi məcmə daxil edirik. Bəli, baxın, ilk ev işarəsini, axşamınız xeyir, fon şəklini də eyni formada veririk. Yəni, bax, burada upload image hissədən birincini klikləyib, öz kompüterimizdən ora fon işarəsi veririk. Bax, bu ev işarəsi olan ümumi vərəqdir. Bunları klinklədikdə isə aşağıdakı, baxın, aşağıdakılar açılır. Yenə orada slayt əlavə etdikdə, onu demədim, bax, burada var, üstə gəl. Bu hissəni klinkləməkdən biz ora yeni bir slayt əlavə edə bilərik. Slayt da hansı formada istəsəz, baxın, 5-ci slaydım əlavə olundu. Əlavə olunduqda həmin ev işarəsini fikir verin. Üzərində bu kiçik simgələr artmağa başlayacaq. Çünki əslində həmin onlar bizim slaytlarımızın vərəkləridir. Hansı formada istəsək, fikir verirsiniz, artıq 7-ci slayda, 6-cı slayda qədər artıra bildik. Slaytlarımızın üzərinə artırmaq istədiyimiz isə insert əmrindən tekst əlavə edirik, digər-digər. Ən çox mənim müəllim digər təlimlərdə də olurdu. Ən çox müəllimlərimizin xoşu gəldiyi bu PowerPoint-dir. PowerPoint-imiz əgər kompüterimizdə varsa, klinkləyirik, kompüterimizdən götürürük və gətiririk, məsəl üçün, baxaq, kompüterimizdən gətiririk şərtlərimizə aid təqdimat. Həmin orada da yenə bizə imkan verir ki, siz hansı şəkli istəyirsinizsə, o şəkli əlavə edə bilərsiniz slaytlara. Baxın, açılır. Məlumə, yəni, bəs proqrama telefon versiyası var, yəni kompüterdən başqa telefondan playmaqda. Bəli, Play Market-də tam yükləyib işlədə bilirsiniz. Telefonunuzun ekranı əgər böyükdürsə, rahatçılıqla işlədə bilirsiniz. Baxın, həmin hissələri tutalım ki, fikir verin. İstədiyim linklər, istədiyim slaytları seçirəm. Insert əmrini bastıqda avtomatik olaraq həmin linklər, fikir verirdiniz, 7-ci slaydımda əlavə olundu. 7-ci slaydıma həmin əlavə olundu. Yox, mən 7-ci istəmirəm etmək. Konkret olaraq artıq mövcud olan hissələrə yükləmək istəyirəmsə, baxın, ev işarəsi ümumini göstərir. Ümuminin altında, məsələn, mən istəyirəm, bax, buna yerləşdirəm. O zaman hansı slaydımızı istəyiriksə seçirik və orada insert əmri klinkləməkdən özü orada avtomatik əlavə olunur. Məsələn, bunu silmək istəyirəm. Üzərinə seçirəm, sadəcə sil əmri. Seçirəm, bu ulduz işarəsi olanda burada delete əmrini klinkləyirəm. Artıq məndə burada, belə deyək, əmir əlavə olunur. Gördünüz? Məlumlər. Yəni, hansını istəyirəmsə onu oradan əlavə edirəm. Daha sonra gedişatların, baxın, bir-birinə slaytların gedişatına baxın. Gedişatları da belə deyək, özüm əgər istəyirəmsə fikir verin, hər dəfə geri qayıdır. Mən istəyirəm ki, yox, bu geri qayıtmasın. O zaman bir də buna geri qayıdaq. Bax, burada aşağıda görürsünüz, dalğa işarəsi var.
Həmin dalga işarəsini klikləyirəm. Dalga işarəsində bu birinci təqdimatın, bu ikincinin, yəni hamısını göstərir ki, hansı gedişatlara baxın, burada özü göstərir. Mən deyirəm, bəli, bu gedişat olsun. Baxın, görürsünüz, yox, bunu da bunu seçirəm. Hər ikisi üçün seçim edib, save əmrini basıram. Çünki mən istəyirəm ki, elə birbaşa, bir-birinin ardınca, yəni bir də başa qayıtmasın. Fikir verin, mən bunu geri edeyim. Yoxlayaq burada. Baxın. Görürsünüz, artıq başa qayıtmır. Sadəcə ekrana, yəni bunun da bir neçə forması var, onu siz özünüz etdikcə görəcəksiniz. Bitirdikdən sonra nə edirsiniz? Share əmrini gəlirsiniz, linkdən göndərmək. Kompüterə yükləmək üçün pul tələb eləyəcək sizə, ona görə ehtiyac yoxdur. Share əmrində belə bir əmr gələcək, bura adı yazırsınız, məsələn, neyim, kime göndərirəm, gəlin yazaq, Zaminə. Zamin, sənə göndərim bunun linkini. Məsələn, Zamin yazıram, mən qrup yoldaşım Zaminə istəyirəm bunu göndərəm ki, üzərində də müəyyən dəyişiklik etsin və onu təzdən geri dönüş olaraq mənə göndərsin. Və salam. Həmin hissəni kopyaladıqdan sonra buranı bağlayın və linki göndərəcəksiniz. Göndərəndə də yəni şərh bölməsinə və yaxud da hər hansı hissəyə, baxın, mən bunu şərh bölməsinə açım. Həmin hissəni burada sizə göndərim. Klinkləyəndə siz Mən niyə şərh bölməsini aça bilmirəm, Faik müəllim? Müəllimə, onu paylaşım eləyəndə şərh bağlayıram. Yox, yox, mən etməmişəm. Açılır, internetdən bağlıdır. Şərh bölməsinə göndərirəm, linkə daxil olaraq. Baxın, indi müəllimlər, oradan kim istəsə, həmin şərh bölməsinə, baxın, stavit elədim. Sadə bir linkdən mən artıq öz prezentasiyamı kimə istəyirəm göndərə bilərəm. Da mənə ehtiyac yoxdur, e-mail versinlər, nə bilim, mənə fləşkə gətirsinlər. Artıq baxın, həmin hissiyə daxil olaraq siz hazırladığınız təqdimata baxa bilərsiniz. Mən düşünürəm ki, ən yaxşı webki alətlərindən budur. Yenə deyirəm, hansı webki alətləri? Baxın, burada mən göstərmişdim. Burada Prezi, Emazi də var. Emazi də də eynidir. Abi, çox üzr istəyirəm. Buyurun. Bir şey izah elərdiniz daha. Prezi də bir dil seç, hərf seçimini, seçimini nəyi götürdünüz siz orada? Aha, mən onu göstərirəm. Baxın, onu ona görə deyirəm. Hər dəfə yadınızda salaq. Məsələn, burada tutalım ki, mən bir dənə ə hərfinlə olan söz yazım. Çünki bizdə ən çox budur. Məsələn, Səbinə yazım. Bax, görürsünüz, ə hərfi düşmür. Səbinə. Görürsünüz, ə hərfi düşmür. Onu seçirəm. Seçdikdən sonra, bax, bu hissəyə gəldim. Bu hissədə mən əmri göstərim. Onu dedim ki, onu yadımızdasa. Bax, bu görürsünüz, bu yazını görürsünüz. Bax, bunu klinkləyəndə artıq ə hərfi oldu. Özünü də yoxlaya bilərik ki, hansı, daha hansılar əni təsdiqləyir, dəstəkləyir. Bəli, bəli, əni. Həmin hissə... Necə getdi onun adı? Letə? Aha. Baxın. Liberation mi onu yoxsa? Bəli, bəli. Libre yazın gələcək. Sadəcə burada axtarış yoxdur deyə bir-bir gələk aşağı düşəsiniz. Libre həmin hissədə ə hərfi aktiv olan yazı forması gələcək. Bir də biz, müəllimə, ön baxış eləyərək ekranı qayd et. Hər hansı ekranı çəkə bilən proqramları qoşub, ön baxış eləyərək də bunu videoya dönüşdürə bilərik, çevirə bilərik özümüz. Heç ön baxış etməmək də onları etmək olar. O, asan prosesdir. Ön baxış yox, sadəcə girib, öz təqdimatınıza baxaraq, ön baxış ekranı da yaza bilərsən. Məncə, linkdən olmağı, müəllimlər, sizin işiniz asanlaşdırır. Hazır, mən bilirəm ki, müəllimlərin əksəriyyətinin kompüterində hazır təqdimatları var. Hazır təqdimatlarınızı birbaşa bura inteqrasiya edin. Yəni, burada for şəkli verə bilirik. Yəni, hər bir şey eləyə bilirik. For şəkli vermək üçün mütləq ev işarəsi sizin birincidir. Burada gördüyünüz yumurlar isə slaytlarınızın sayını göstərir. 1, 2, 3, 4, 5, 6, 7 slaytdır. Və hər bir slaytında özünün daxilində slayt var. Baxın, birinci slaytın daxilində görün nə qədər slayt var. Baxın, 1-ə bastım, gördünüz, birincinin özünün daxilində də slayt var. Yəni, bu boyda geniş bir təqdimat yaratmağa imkan yaradır sizə. Çox sağ olun, bu alındı. Bir də video, PowerPoint-dən insert eləyib gətirdik, video açılmır. Onda səbəb nədir?
Hansı video? Baxın, mənim burada videom var. Baxın, birincidə. PowerPoint'dan insert elədim. PowerPoint'in içərisindəki video burada prezidə açılmadı. Aha, mən indi göstərim onu. Məndə açıldı. Axı, baxın, mənim birinci slaydımda burada video var. Allah rəhmət eləsin. Şəhidimiz Xudayarın videosu var idi. Baxaq, indi buradan ön baxış edim. Aha, indi təsdiqləmədi, düzdür. Həmin videonu bəli təsdiqləməyəcək. Onda həmin videonu siz insertdən sadəcə PowerPoint videosunu bəli ayrıca həmin videonu təsdiqləmədi. Sadəcə insertdən. Bir də mən bir də deyirəm, videonu gətirib yükləyəndə hansı videonu şəkil gəldi. Mən bir şey deyim. Bax, dünənə qədər mən video gətirə bilirdim bura. Bax, dünən axşam mən qəşəng slayt yaratmışdım və çox qəşəngli şəkil gətirib yerləşdirmişəm ora. Şey, video. Mən bir də onu göstərim sizə. Amma artıq bu gün onu təsdiqləmir. Bax, bu webkə alətlərində biraz belə bir xüsusiyyət var. Əslində, onlar düşünürlər ki, bu olu əziyyət çəkiblərsə, puldan etsinlər. Baxın, mən burada video ilə yaratmışdım. Bax, bu videonu mən PowerPoint-dən gətirmişdim. Göstərim sizə. Hansı ki, bayaq dedim, bax, bax bu videonu. Rəşid Beybutovun Laçın musiqisini. Bunu mən PowerPoint-dən gətirmişdim. Amma indi yüklənmədi. Amma yenə deyirəm, video yükləmək elə bir problemli deyil. Çünki videonu insertdən video hissəsini seçirik. Video hissəsini seçdikdə kompüterimizdə cəhd etməyək. Çünki bizdən pul tələb eləyəcək. YouTube-da onun linkini bura yerləşdirirsiniz. Narahat olmayın. Nə qədər müddət həmin hazırladığınız, bax bu təqdimatın linkini saxlasaz, video orada qalacaq. Harada təqdim etsəz də, internetə əlbəttə ki çıxış lazımdır. Harada təqdim etsəz də həmin video orada oxuyacaq. Yəni onu narahat olmayın. Share hissəsində link olaraq paylaşın və həmin bir də müəllimlər mən sizə işinizi asanlaşdırmaq üçün belə bir bütün təlimlərdə edirəm bunu. Müəllimlərə deyirəm ki, özünüzdə bir dənə Word sənədi yaradın. Baxın, mənim burada Word sənədim var. Oyunlarım, linklərim, hər bir, baxın, oyun linki yazmışam. Linklərimin hər birini həmin Word sənədinə yerləşdirirəm. Baxın, burada mənim bir dənə oyun linkim var, budur. 6-cı sinifdə oynayırıq. Bunun üzərinə gəlib, əgər mən bunu linkləsəm, oyunum açılacaq. Və yaxud da, bax, bu hissədə isə Prezimin açılandı. Baxın, sadəcə bir dənə vərəqimdə Word vərəqi, həmin linkləri ora yerləşdirirəm və linkin üzərinə istənilən vaxt klikləyəndə, baxın, fikir verin, mənim istədiyim təqdimat açılacaq. Bunu mən şagirdlərimiz də edirik. Laçın haqqında, Laçının mağaraları, Laçının müharibəsi haqqında qəşək bir təqdimat inşallah hazır olsun. Uşaqlarımla bunu təqdim edəcəyik. Baxın. Yəni, sadəcə linkini yaddaşda saxlamaqdan kifayət edir ki, siz prosesi icra edəsiniz. Və yaxud da hər hansı kimsə həmin təqdimatı edirsə, bir dəqiqəlik işdir Word və bunu WhatsApp-a atın, sizin telefonunuzda da göstərəcək. Elə yaxşı xüsusiyyəti var bunun. WhatsApp-ınıza atın, telefonunuzda da həmin linkin üzərinə klikləyərək təqdimatınız açılacaqdır. Prezi haqqında... İlahiyyə xanım, özür istəyirəm. Bir də zəhmət olunca bir şey alətlərin adını yenidən göstərərsiniz. Mən onu qrupa da atacağım. Mənim özümdə... Zəhmət olmasa. Çox sağ olun. Mən onu qrupa da atacağım, müəllimlər. Buradadır, baxın. Bir də deyirəm. Təlimə Dəstək Mərkəzinin Facebook ünvanında da var bu. Və mən sizə daha qəşəngini istəyirsiniz. Buradan siz şərh bölməsindən götürə bilirsinizmi? Sizə ümumilikdə çox gözəl bir təqdimat atım. Mən oğlumun Teams-inə daxil olmuşam. Özümkünə daxil ola bilmirəm. Ona görə burada çatına daxil ola bilmirəm. Bu çat yoxdur burada. Onun üçün heç nə götürə bilmirəm bayaq. Baxın, mən bunu sizə atdım. Ən yaxşı WhatsApp-a atın da. Bu videonun da bu görüşündə webinarın videosunu YouTube-a yerləşdiriləcək. Onun da baxın, mən buradan mən buradan söz elə çünki mən belə deyim, açığı deyim, sonra yadımdan çıxa bilir. Mən buradan həmin o hissəni atıram sizə. O çox qəşəng bir təqdimatdır. Aha, onun içərisində nə var? İndi mən burada sizə göstərəcəm. Atdım bunu sizə.
Web 2 qrupudur. Mən qrupa atdım, Faik müəllim, mən onu web 2 ikinci qrupa atdım, birinci qrupa da atın. Həmin orada nə var? Onu da mən sizə göstərim, keçək digər proqramlara. Baxın, həmin orada nə var? Təqdimat formasında belə hazırlanıb, yəni təhsil üçün yararlı olan web 2 alətləri. Fikir verin, burada yazı poster hazırlanması üçün Canva, Easley və digər-digərləri, video konferans üçün Zoom, Google, nə bilim, Teams, Teams Link, video düzəltmək üçün, və Faik müəllim soruşurdu ki, video düzəltmək üçün, indi uşaqların çoxu da soruşur, video düzəltmək üçün bu. Hər birinin adının qarşısında link var, görürsünüz, müəllimlər, bunun hamısı onun içində yığılıb. Link var. Linkin üzerine klinkleyin. Həmin bu adı çəkdiyimiz bu alet açılacak. Sonra anket oluşturmaq için. Yəni anket testi ola bilər və ya da digər. Ekran paylaşımı atır. Aha. Mən də burada danışıram. Bir de bayağı. Siz bunu göndərdiniz hal-hazırda. Baxın mənim. Bax bunu sizin WhatsApp qrupunuza attım. Həmin WhatsApp qrupuna atdığım PowerPoint'a daxil olanda sizdə belə bir sənəd açılacaq. Həmin sənəddə yazılıb. Posterin hazırlanması, görürsünüz, poster bilirsiniz də nədir? Posterin hazırlanmasına 5 sayda təqdimat verib. Onların qarşısında da link işarəsi var. Linki görürsünüz. Üzərinə klinkləməkdən link açılacaq. Sonra video konferans üçün lazım olan alətlər. Video yaratmaq üçün, düzənləmək üçün. Yəni, indi müəllimlərin çoxu videolar düzəlir. Uşaqlar şeir danışır və s. Hər birinin qarşısında da, bax görürsünüz, yaxınlaşdıranda kursorum dəyişir. Yəni ki, bu linkdir. Linkin üzerine klinkleyen de adı çekilen bu alet açılacak. Anket oluştur, kelime bulma, yani söz aktarışı, yani crossword yaratmak için. Her biri var burada. Ben de mümkünse yok ama ben təqdimatı görebilmeyeceğim. Siz mənə şəxsiyə yazın. Kimler ki görebilmirsə, mənə WhatsApp'a şəxsiyə yazsınlar, mən onları atacağım. Bu haqda sualınız yoxdursa, mən iki dənə digər iki dənə aləti də deyim. Çünki saat yarımdır, mən sizi burada tuturam. Bilirəm, çoxunuz yorğunsuz. Sizin vaxtınızı alıram. Mən bütün göstərdiklərinizin heç birini ekranda, paylaşımda görə bilmirəm. Mən şəhərdən qoşuluram. Sadəcə məndə alınmır. Sizin görmürəm heç bir paylaşdığınızı. Bilirsinizmi? Mən sonradan baxa bilirim. Dediyi kanalına yerleştirilecek. Oradan YouTube'da Nerdivançı sayfası Facebook sayfasında bakabilirsiniz ve YouTube'da da Nerdivançı kanalı var. Oradan da bütün videolarınızı izleyebilirsiniz. Bu webinarda oraya yüklenecek. Teşekkür ederim. Aha, məlum, iki dənə digər web lövhələri izah edeyim. Rahat lövhələrdir. Biri Jeopardy Labs deyil. Onu da yenə browserdan sadəcə Jeopardy Labs daxil oluruq. Jeopardy Labs-ə. Görünmürək, göstərdiniz. Məndə göründüyü göstərək. Heç kim də görünmür, müəllimlər. Görünmür, qara. Görünür. Baxın, sadəcə yazırsınız Jeopardy Labs yazırsınız. Jeopardy Labs yazdıqda sizə belə bir ekran açılacaq. Mən onu qeyd edeyim ki, Jeopardy Labs-də proqram deyil. Burada belə bir xüsusiyyət var ki, qeydiyyatdan keçməyin, çünki pulludur. Sadəcə qurduğunuz oyunu link olaraq saxlayacaqsınız yaddaşda. Bura password deyirsə, 1-2-3-4 qoyun bəsdir və yaxud da 1-1-1. Yəni, ona elə bir qeyri-adi bir parol deyil ki, mən deyəm ki, bunu elə bir parol qoyun ki, o yaddan çıxmasın, yox. 1-2-3-4 qoyuram mən həmişə və start bu ilə edirik və bizdə belə bir lövhə açılır. Ekranda görürsünüz. Uşaqlarda oyunlar, mən bəlkə də Facebook'da dostluğumda varsınızsa, uşaqlarımla tez-tez sinifdə oyunlar təşkil edirik. Burada sütunlardır. Sütunların başlığıdır. Bu başlıqları ad yazırsınız. Məsəl üçün, tutalım ki, riyaziyyat, məsələn, bura coğrafiya, bura tarix. Başlıqlara uyğun da aşağısında sətirlər var və ballar var. Ballara uyğun da suallar yerləşdirirsiniz. Və yaxud da
Heç onu etməyək. Tutalım ki, mən Qarabağ Azərbaycandır adlı intellektual oyun təşkil edirəm və bura yazıram Laçın, bura yazıram Cəbrayıl, nə bilim, bura yazıram, nə bilim, Şuşa, yəni ərazilərin adını və suallara isə həmin ərazilərdən bağlı suallar əlavə edirəm. Suallara baxın, bir dənə də bir də göstərim. Tutalım ki, gəlin bura yazaq, nə bilim, bura yazaq Laçın. Bura yazaq Laçın və bilək ki, bu hissədə olan suallar Laçına aiddir. Və sual verirəm. Və sual verirəm ki, Laçında hansı mağaralar var? Laçında hansı mağaralar var? Bu hissədə sual sol tərəfə. Sağ tərəfə isə onun cavabını qeyd edirəm. Bura yazıram azıq. Və digər mağaranın adı nə idi? Tağlar. Tağlar idi, düzmü? Tağlar mağaranı. Bu Azıq Füzuli şəhərindədir, Laçında deyil. Yox, Azıq mağarası. Bəli, bəli. Xocavənd ərazisində. Bəli, Xocavənd. Füzulinin 15 kilometrində. Bəli, Xocavənddədir. Aha, yaxşı. Bura yazdıq tağlar. İndi yəni burada... Yazdığınız yazı görünmür. Ancaq cədvəl görünür. O, sizdə açılacaq müəllimə. İnternet görünür müəllimə, görünür. Biraz yaxınlaşdırın. Hə, biraz səbirli olun görünür. Baxın, yəni sualın üzərinə kliklədim bala görə. Sol tərəfdə sual, sağ tərəfdə cavabdır. Və salam. Artıq mənim 100 ballıq sualım hazırdır. Buradan balı da idarə edə bilirik. İstəyirik ki, birinci balda 101-dən qalxa-qalxa gedir və yaxud da düşə-düşə gedir. Yəni, sütunlara görə verdiyim balı da dəyişə bilirəm. Və yaxud da 300-cü bala gəlirəm. Burada yazıram ki, Laçın şəhərinin ərazisi və yaxud da Laçında neçə kənd yerləşir. Mən nə bilim, yəni sual var da fənn müəlliminin özünü maraqlandığı sualları yazır və bitirir. Bitirdikdən sonra tutalım ki, tez-tez mən yazım. Burada başlıqlar yazılıq. Məsəl üçün, bura yazaq Şuşa. Məsəl üçün. Məlumə, burada ancaq doğru cavablar mı yazılır? Bəli, bəli, bəli. Ancaq doğru cavab yazılıq. Bura yazaq, məsəl üçün, yəni istədiyimiz nə, hansı ərazi və yaxud da, yəni sualı o artıq bizi maraqlandırır da ki, biz nə sual verəcəyik, cavabını nəyə uyğun sual verəcəksə. Başlıqdır, yəni bax, bu birinci dediyim əsas odur ki, sütun başlıqlarıdır. Buraya yazıram məsəl üçün Cəbrayıl və s. Burada suallarını yazıram, tez-tez edirəm. Bambozilə oxşuyur da, Bambozil proqramı var idi. Bambozildən aşağı yuxarı eynidir. Sadəcə bu biraz sadədir. Bambozildən eynidir. Bura bir də deyirəm, sol tərəfə sualımız, sağ tərəfə cavabımızı yazırıq, işarətləyirik. Və birdən-birə 400-cü balda da sualımız, aha, cavabımızı işarətləyirik. Tez-tez edin bura. Və yaxud da bunun da, yəni digərlərinə dəyməsəz də olar. Digərləri öz-özlüyündən yoxa çıxacaq. Tutam, mənim sual lövhəm hazırdır. Save and finish edirəm. Save and finish etdikdə məndən burada söz soruşur ki, sənin oyununda komanda iştirak edəcəksə neçə komanda? Maksimum 10 komandaya. Mən deyirəm, yox, komanda olaraq yox, şagirdlərlə fərdi oynamaq istəyirəm. O zaman custom əmrini seçirəm. Daha sonra custom əmrini seçdim. Yəni, mənim komandamda, əstəğfurullah, custom yoxdur, no teams. Yəni, məndə komandam olmayacaq. Və start əmrini klikləyirəm. Yəni, mənim burada görürsünüz, dəydi, hansına ki dəymişdim, hansı suallara ki, həmin suallar göründü. Digərləri özündən yoxa çıxdı. Və yaxud da ki, mən bura yazdım, baxın, custom. Custom yazdıqdan sonra mən istəyirəm, bayaqkində uşaq adları soruşmurdu, sadəcə sual lövhəsi. Amma mən istəyirəm, uşaqların bir-bir adları görünsün ki, mən balları onun ekranında da custom əmri basıram və deyirəm ki, sinifimdə 20 nəfər var və yaxud da sinifimdə 18 nəfər var. Okey, 18-i qeyd etdim, okey. Və sual kitabı, artıq bu aşağını görürsünüz müəllimlər. Aşağıda da 18 dənə lövhə açılacaq. Yəni ki, sizin sinifdə 18 nəfər bu intellektual oyunda iştirak edəcəksə, 18. Və adlarını yazıram. Birincidə məsəl üçün yazıram, bu Əlidir.
Məsəl üçün buna yazıram vəqt adı. Gedirəm uşaqların adını bura. İndi sonra başlayıram uşaqlar. Gəlin indi suallara görə kim cavab verəcək. Məsəl üçün, Əli deyir ki, məlumə, Şuşaya aid 200 ballıq sual və yaxud da Cəbrayla aid 100 ballıq sual və yaxud da Laçına aid 100 ballıq sual. Bəli, sual açıldı və deyirəm ki, uşaqlar, Laçında hansı mağara var? Əliyə vaxt verir fikirləşməyə. Burada doğru variant təqdim etmir. Açıq sualdır. Məsələn, Əlinin cavabı dinləndikdən sonra burada görürsünüz bu əmri. Speaker. Speaker əmrini klinkləyəndə doğru da cavab çıxır. Aha, əgər əlinin səsləndiyi cavab doğrudursa, üstəgəl işarəsini klinkləyirəm. Yəni, bu nə deməkdir? Əliyə 100 bal getdi. Və yenidən mən keçirəm növbəti oyunuma. Artıq istifadə etdiyim oyunun, yəni sualın o hissəsi tünd rəngə çevrildi. Yox, səhv cavab verərsə, qırmızıdan çıx düyməsini klinkləyərək o balı oradan silirəm. Digər bir məsələ. Bəs burada uşaqların burada sualları götürürəm. Suallara vəcədən hazırlayaq. Amma uşaqların adını dərs müddətində yazmalıyıq da elə. Yox, bax bu yaxşı sualdır. Siz bütün bunların hamısını əvvəldən də edə bilərsiniz. Necə edirsiniz? Mən bu oyunu hazırlayandan sonra baxın bu linki buradan kopyalayıram. Kopyalayıram. Həmin orada digərində görmüşdünüz, mən sizə göstərdim bayaq. Hansı ki, mənim, baxın, linklərimdir, oyun linklərim, görürsünüz burada. Həmin bu hissiyə Ctrl V düyməsindən copy paste edirəm. Və nə vaxt mən istəsəm bura girsəm, siz o linki ora kopyalamasanız, həmin oyununuza yığdığınız suallar, hər bir şey yox olub gedəcək. Yəni, o konkret bir profil deyil ki, sizin o suallar qalsın. Linkini yadda saxlayın. Linkini yadda saxlayandan sonra sizə bircə dənə orada uşaqların adını yazmaq qalır. Çünki hər dəfə sizdən soruşacaq ki, sən uşağı komanda ilə mi oynatmaq istəyirsən, yoxsa komandasız mı? Siz soruşa bilərsiniz, bəs bizim başlanğıcda etdiyimiz parol nəyə yarayır, onu deyim. Tutalım ki, müəllim baxır ki, bu sualın cavabında akademik səhifə yol verib və yaxud da sualın balını dəyişmək istəyir. Edit əmri dəyişik etməkdir. Yəni, mən o sualda dəyişik etmək istəyirəm. Edit əmrini klinkləyəndə sizdən parolu istəyəcək. Ona görə deyirəm, orada 1, 2, 3, 4 yazmağımız kifayətdir. Düzənli əmri seçirik, yəni ki, təzdən. Bir də eyni ilə qaydırıq, həmin qurduğumuz oyunun içərisində olan sualları düzəldirik. Yəni, bizdə problem odur ki, bax, burada qayd et və bitir, save and finish edəndə, bax, burada bizim həmin bu oyunumuzun linkini yadımızda saxlamalıyıq. Yəni, linkini yaddaşda saxlamalıyıq. Baxın, linkini yadda saxladım. Linkini necə indir, yüklə düyməsini klinklədi, baxın bura. Link mənim Zagruski hissələrimə gedib düşəcək. Baxın, link bu şəkildə düşdü. Özü də onun linki o şəkildə yadda qalmağı elə yaxşıdır ki, linkin üzərinə istənilən bir yerə vursaq, baxın, Zagruskilərimə gedib düşüb link. Görürsünüz, linki gətirir mən ekrana yerləşdirib. Bax, bu oyunumdur. Üzərinə gəlirəm. İki dəfə klinkləsəm və salam, artıq mənim həmin oyun lövhəm açılacaq. Yəni, bu oyunu əvvəlcədən suallarını, yəni lövhəli sual lövhəsini hazırlayıb link olaraq yadda saxlayırsınız. Bir də münaqişəli mövzu nə olur? Uşaqların adlarını seçmək. Bunun üçün də bir alət var. Yəni, mən bunların ikisini həmişə birlikdə istifadə edirəm. Bir dəqiqə. Üzr istəyirəm, mən həmin yorğunluqdan oldu. Həmin hissəni unutdum adını. Bir dəqiqə. Şeytan çarxı var. Mən əsas o çarxı da göstərmək. Buna aid sualınız var mı? Birindən birinə keçirəm, mən tələsirəm. Buna aid sualınız var mı? Bu lövhənin hazırlanmasına aid sualınız yoxdursa, mən ki... Xeyr, yox. Yəni, mən yenə deyirəm, həmin hazırlanmaq üçün sizdə sadəcə linklər yadda saxlayırsınız. Mənim təqdim etdiyim bu oyunlarında hər biri sadəcə linkdir. Hansı linkdən istəyirsiniz, yaddaşda saxlayırsınız linklərinizi, bütün proseslərinizi linklər sayəsində edirsiniz.
Bir dəqiqə. Mən o linkin adını tapım. Mən çox. Seçim fazlası deyilsin. Aha. Mən onun linkini atıram sizə WhatsApp'dan. Elə bilirəm ki, real love names. Elə bir şey olmalı. Driving idi. Yazılışı tam yadımdan çıxdı. Bir dəqiqə. Göndərdim məlimə. Yox, bu deyil. Bu deyil mən. Mən dediyim biraz gəlin sizinkinə də daxil olaq görək o necədir. Orada da adları yazılıb, seçimi seçim çarxıda bir-bir seçə bilərik. Bəli, bəli, bəli. Baxın gördüyünüz well Dikit əmrinə keçirik. Mən onların müəllimlər bir də mən qeyd edeyim. Faiq müəllim mənim yadımdan çıxsa siz deyin. Bu linklər haqqında bütün məlumatları qrupa atacağıq. Linklər haqqında bütün məlumatları qrupa atacağıq ki, siz bilin ki, hansı link nə üçündür. Baxın, yenə dediyim kimi tutalım ki, şagirdin adını seçmək tələb olunur belə bir çarxda. Nə edirik? Uşaqların adını bura yazırıq. Bunun da yenə siz sadəcə linkini yadda saxlamaqdan kifayət eləyəcək. Baxın, mən burada yazmışdım uşaqlarımdan Əli. Əli var idi. Oyun, yəni oyun hissəsini oynamışıq bizdə. Əli var. Yəni bu hissələrə uşaqların bir-bir adını əlavə edirik. Fidan var. Məsəl üçün, bura yazaq Vəfa var. Bura yazaq Orxan var. Şagirdlərimdən yazım. Bura yazaq Hüseyin var. Hüseyin var. Bura yazaq Zəhra. İndi burada bir şey var. Az nə qədər istəyirsiniz əlavə edin. Bax burada görürsünüz plus işarəsi var. Bax plusu klinikləməkdən mən istəyirəm ki uşaqların hər biri oyunda bircə dəfə iştirak eləsin. Yəni mən bu çarxı fırlayanda hər dəfə gəlib eyni adamın adı iki dəfə çıxmasın. Onun üçün bax bu hissəni görürsünüz, bu hissəni işarətləyirik. Bu hissəni işarətləmək o demək ki, mən bir adamın ikinci dəfə adını çıxmağını istəmirəm. Bəs salam. Sonra mən bu oyunun çarxın fırlamasına 5 saniyəni idarə edə bilərəm ki, 5 saniyə, 3 saniyə, 2 saniyə nə qədər. Bir də rəngi idarə edə bilərəm. Digərlərinə dəyməyinizə ehtiyac yoxdur. Məsələn, rəngi idarə edə bilərəm. Red, blue, white, ağ, qırmızı, mavi, nə bilim, ya, sarı, mavi, hansı rəngləri istəyirsinizsə buradan seçə bilərsiniz. Amma ən yaxşısı yenə deyirəm, bu default hamısından yaxşıdır. Və sıram, bitirdikdən sonra apply hissəsini klikləyirəm. Artıq mənim, baxın, uşaqlarımın adı çarxıda yerləşirdi. Çarxı, baxın, klikləyirəm mən çarxı. Aha. Orxan cavab versin. Artıq mən həmin ekranımda tez qayıdıram və deyirəm Orxan buyur sualını seç. Orxan deyir mənimə nə bilim Şuşa 200 ballıq sualı seçirəm, sual üzərində gedirəm. Aha doğrudursa Orxana cavab bal verirəm, səhvdirsə balını çıxıram və növbəti uşaq cavab verəcək. Artıq növbəti uşaq cavab verəndə görürsünüz Orxanın adı çarxdan silindi. Çünki mən orada seçmişdim ki bir uşaq bir dəfə cavab verə bilər. Görürsünüz, Orxanın adı çarxdan silinsin. Yox, əgər siz düşünürsünüz ki, mən adları istəmirəm da, çarx özü biz ki onu idarə etmirik, özü avtomatik, onda yenə deyirəm, bax burada, bax bu plus işarəsi var, görürsünüz. Həmin hissəni klinikləyirsiniz, onun alt hissəsində belə bir yazı var. Həmin burada ptiçka işarəsini götürürük. Götürdükdə artıq ad silinməyəcək. Yəni, o zaman hazır olun ki, bir uşağın adı bir neçə dəfə sizə ekranda görünə bilər. Bunun üçün mən nə edirəm, müəllimlər? Öz variantımı sizə deyim. Həmin çarxı hazırlayıram, uşaqlarımın adını qeyd edirəm. Əvvəlcədən bilirəm ki, oyunda kimlə iştirak edəcək. Yenə, bax, burada link görürsünüz. Bax, bu linklər çox prosesdə bizə bu linklər lazımdır. Bu linki buradan götürürəm, kopyalayıram. Və aparıb həmin Word sənədimdə yadda saxlayıram. Word sənədimdə və salam. Daha hər dəfə mən gedib orada, hər dəfə yazmıram. Sadəcə həmin hissiyə gəlib, baxın, həmin hissiyə gəlirəm, linki klinkləyirəm və mənim həmin lövhəm açılır. Dərsli vaxtımı almıram ki, bir də uşaqların adını yığım. Baxın, adların hazır formasında adlar burada göründü. Və salam. Bu qədər sadə.
Yine deyirəm, 3 dənə təqdim etdiyim alətin 3-ü də rütbəli yadırsaqı. Yəni, əvvəlcədən hazırlayırsınız həmin bu alətlər olsun, təqdimatlar olsun, çarx olsun. Linklərini yadda saxlı və öz telefonunuzda WhatsApp-ın, məsələn, mən çox vaxt nə edirəm? Qızımın WhatsApp-ına atıram elə linkləri ki, WhatsApp-da qalsın. İstənilən an, ekran paylaşım, tam kompüterim yoxdur yanımda, telefonla uşağı dərs keçməliyəm. Açığı deyim, qızımın WhatsApp-ına, çünki heç kim yazmır məndən başqa, qızımın WhatsApp-ına daxil olub, həmin linkləri klinkləyəndə bu, həmin bu lövhələr açılır. Ekran paylaşımı edib rahatlıqla kompüterisiz bu işlərimi icra edə bilirəm. Yəni, bu linklər telefonda çox yaxşı, telefonda da açılır, kompüterdə də. Yəni, şərt deyil ki, bizim kompüterimiz olsun və biz uşaqlardan yarış edək, uşaqlardan təqdimatlar edək. Yəni, bu kompüter siz də edə bilərik. Çünki linkimiz oldu və salam, işimiz rahatdır. Müəllimə, bu mövzulardan bir açarsız təqdim edin. Məncə siz daha uyğun bir açarsız təqdim edə bilərdiniz. Zamin, açar sözü sən deyirsən bəlkə. Zamin, açar sözü sən deyirsən. Mən belə şey deyim, mən qrup yoldaşım Zaminin 4 il, universitet ili hər yeri enigma yazırdı. Bu dəfəki açar sözümüz olsun enigma. Olsun da. Enigma. Nə oldu müəllimə? Enigma. Enigma, yəni mən niyə biraz enigma seçirəm? Enigma biraz belə bilməyəndir. Baxın, bura yazıram. Enigma. Oxuyanıza oxuyan enigma. Enigma, sadəcə. Görsən bir müəllimə. Enigma, sadəcə enigma. Mən ekran paylaşımı dayandırmışam. Mən ekran paylaşımı edin də zəhmət olmasın. Ekran paylaşımı dayandırmışam çünki şərh bölməsinə yazdım. Enigma. Bir də enigma, mən bir şey deyim, mən bayaqdan zamin deyirəm. Zamin biz qrup yoldaşlarımız içində, onu da deyim, yəni biraz yorğunluğumuz da keçsin. Biz qrupda 22 nəfər idik, cəmi bir iki oğlanımız var idi qrupda. Biri zamin idi, biri Elmar. Elmar tez qaçdı, getdi, qaldı zamin. Təsəvvür, 11 dənə qızın bir qardaşı var idi qrupda, o da Zamin idi. Zamin də həqiqətən bizə 4 il qardaşlıq elədi. Ona görə də burada həqiqətən onu gördüyümə çox şad oldum. Bayaqdan da ona görə yəni Zamin istəyirəm hər hansı formada söhbətə qatam. Müəllimlər, əlavəli sualınız varsa buyurun. Mən yenə deyirəm, mənim təqdim etdiyim üsul vasitələr mütləq deyil ki, edəsiz. Bu sizə, mən bunları rahat bildiyim üçün. İlk öyrənən insanlara çətin gələ bilər. Bu aydın məsələdir. Çünki biz hər hansı bir prosesdən, alətdən birinci dəfə tanış oluruqsa, həmişə o bizə çətin gəlir. Sonraki proseslərdə bu işləyəndə asanlaşır. Yəni, mənim özüm də bunları bir dəfə öyrənməmişəm, bir neçə dəfə etmişəm, öyrənmişəm. Amma inanın tam səmiyyətimə, həmin linklərindən bir dənə A4 vərəqində yığıram və yaxud da linkləri qızımın WhatsApp qrupuna atıram. Link əlimdə varsa, mən dərsə istənilən yerdə, istənilən məqamda kompüterim yoxdursa, daxil olub dərsin integrasiyamı apara bilirəm. İlahə məlumə. Buyurun. Açar söz haqqında biraz açıqlama vereyim. Müəllimənin biri açar sözü WhatsApp qrupuna yazdı. Xahiş edirəm, WhatsApp qrupuna açar sözü yazmayın. Çünki qoşulmayanlar da görür onu. Bu açar sözü məqsəd olmaq üçündür ki, biz əmin olaq ki, siz oradan da burada iştirak edəmsiniz. Həmin insanlara forum dolduracaqlar, onlara sertifikat təqdim olunacaq. Forum dolduranlara. Bəli, kim forumdan sonra Enigma. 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 Açar sözü hara yazaq? Burada şəhs bölməsi bağlıdır. Açar sözü hara yazdırıq? Mən hamının səsini bağlayıram, bir də danışım. Açar sözü müəllimlər. İndi sizə WhatsApp qrupuna forum atılacaq. Forumda ad, sertifikatın üzərinə yazılmalı olan ad familiyanız və e-mailiniz lazımdır bizə ki, biz sizə burada iştirak haqqında sertifikat yollayaq.
təlimdə iştirak edənlərə sertifikat veriləcək. Buna görə də orada bir punkt var, bir yazı olacaq ki, təlimin açar sözünü daxil et. Təlimdə kim varsa biləcək ki, açar söz enigmadır. Həmin ora enigma yazmaqdan ləssalam. Həmin adama sertifikat orada qeyd etdiyi e-mailə göndəriləcək. Hmm. Ben bu iki gün müddetim. Qıyna yazılır. Neyle istiyorsunuz yazılır? Qıyna yazılır aslında. Ama siz neyle istiyorsunuz? Qıyna ya da qıyna fərqi yok. Daxil ki, məqsəd enigmadır. Yani açar söz. Kimdən bu da olur. Mənimlə iki nəfər eyni vaxtı danışırsınız. Mən hər dəfə deyim. Köməyimə ehtiyacınız olarsa, siz mənə yaza bilərsiniz Facebook'da hər hansı bir alətlə, yəni işimizlə, dərsimizlə bağlı təbii ki, mən sizə gün ərzində cavab verməyə çalışacağım. Aynurə müəllimə buyurun, əziz ola Aynurə müəllimə. Əl qaldırmışsınız. İlahi müəllimə, bir güzel təlim için. Mən teşekkür edirəm sizə. Çok sağ olun. Siz sağ olun. Boş idi. Yine bir de axırda da onu deyim, Nərdivançının müsabiqəsi olacaq, ora qatılın, hədiyəsi de olmalıdır Elçi müəllimin, səhv eləmirəmsə, hədiyə de olacaq. Eyni zamanda bütün iştirakçılara iştirakçı sertifikatı, ilk üçlüyə isə səviyyəyə görə sertifikatlar göndəriləcək. Dərslərinizi videosunda çəkə bilərsiniz, şəkillərini də çəkə bilərsiniz, dərslərinizdə inteqrativ olmalıdır. Vizual olarak da geçen olmalıdır. Bayağı dediğim kimi integrasiya iki formada olur. Ya dersimizin standartına uygunlaştırırıq veyahut da ayrıca yani dersden kenar saat kimi götürüp fəaliyyətimizi yerine getiririk. Mənimlər, buyurun Elza müəllimə, Gülər, Aytaç müəllimə, əlinizi qaldırmışsınız. Elza müəllimə, növbəri de Elza müəllimə birinci. Elza müəllimə, buyurun. İlhan Hanım, ben de formu doldurmamışam. İndi ben açar sözü yazsam sertifikat alabileceğim. Vəssalam, alabileceğiz. E-mailinizi, bir de hamı e-mailini düzgün yazsın ki, e-mailine gönderilecek de, yani e-mailinizden götürə bilərsiniz. Gülər müəllimə, buyurun. Çok sağ olun. Sağ olun, siz de sağ olun. Sağ olun, akşamınız xeyir. Eşdirsiniz məni? Bəli, Gülər müəllimə, eşidirik. Mən öz adımdan sizə təşəkkürümü bildirmək istəyirəm. Çünki mən bu ilin müəlliməsiyəm, gənc müəlliməyəm. Gənc müəllimlər, digər gənc müəllimlər də deyil. Baxın, nə köməyə ehtiyacınız varsa, proqramın yazılmasında məsələn, yenə deyirəm, mən metodistəm, işim budur. Proqramın yazılması, dərslərdə inteqrativliyin təmin olunması. Çünki mənim de özüm gənc müəllim olanda sualımı verməyə adam axtarırdım, tapmırdım. Amma mən istəyirəm həmin müəllimləri yönəldin, mən onlara yəni gün ərzində yazdıqları suala cavab verməyə çalışacağım. Belə deyək də, mən elə özüm sizi bir neçə dəfə narahat eləyəcəm. Yəqin ki, Facebook'da da sizə dostluq göndərəcəm. Çünki gənc olsam belə yenilikçi müəlliməyəm. Hər bir şeyə açıram, yəni öyrənməyə daha çox həvəsliyəm. Buna görə, yəni öyrətdiyiniz üçün, zəhmətiniz üçün öz adımdan təşəkkür eləmək istədim. Çox sağ olun, dəyərli vaxtınızı ayırdığınız üçün. Mən təşəkkür edirəm. Buyurun, Ateş xanım. Buyurun. İlahi müəllimə. Buyurun. Axşamınız xeyir. Mən nəvəmin linkindən içəri daxil olmuşam. Amma qatılanda sizə öz e-mailindən girmişəm. İndi mən hansını yazmalıyam? Sizə hansı e-mailə giriş varsa onu yazın. Parolunu itirdiyiniz e-mailləri ümumiyyətcə işlətməyin. Çünki biz sizə sertifikat göndərəndə həmin e-mailə daxil ola bilərsiniz. Fərqi yoxdur özünüzün kimindir. Elə e-mail qeyd edin ki, o e-mailə sertifikatınız yollananda ora daxil olub onu yükləyə bilərsiniz. Çox sağ olun. Çox sağ olun. Gönül xanım, buyurun. Gönül Süleymanova. Atacaklar. Grupa atacaklar. Grupa atacaklar. Ben o grupta dolduracağım. Eğer kiminse WhatsApp, siz bura hardan daxil olmuşsunuz? Mənim, Faiqin ya Elçi müəllimin kiminse nömrəsi varsa oraya yazın, sizə atarıq. Aha, buyurun. Təşəkkür edirəm. Buyurun. Çox sağ olun. Sağ olun. Ceyhun müəllim, buyurun. Ceyhun əsker. Akşamınız xeyir müəllim. Təşəkkür edirəm. Gözəl
öğretmenlərə görə. Müəllim, e-mail hara yazar? Üzr istəyirəm. Forum açılacaq, müəllim. Siz yəqin Nərdivançı qrupunda varsınız, forum. Hansı ki, o forumu dolduracaqsınız, sizin sertifikat gələcək. Orada sizin e-mailiniz istəriləcək. Ad, familiyanız və açar söz. Mən icazənizlə bir dənə bildirim. Buyurun, Fahiyyə. Müəllimə, salam. Müəllimlər, WhatsApp-da iki dənə qrup açılıb. Bu, webinarla bağlı. Və Nərdivançı qrupu var. Nərdivançı Facebook səhifəsi var. Nərdivançı YouTube kanalı var. Nərdivançı Instagram səhifəsi var. Bunların hər hansı birində siz müraciət edə bilərsiniz. Əgər siz qruplarda yoxsunuzsa, sizə form linki atılacaq, WhatsApp qrupuna atılacaq. Ancaq bunların da hər hansı birinə atılacaq ki, sizlər istənilən vaxt, yəni formu doldurub və forumda qeyd olunan forumun üçün müddət veriləcək. Forumda açar sözü qeyd edəcəksiniz, e-mailinizi qeyd edəcəksiniz və orada nömrə ola bilsin istənilən üçün. Onu da qeyd edib, özünüzə sertifikatı qazanmış ola biləcəksiniz. Yəni, hər hansı problem olarsa, bu dediyim kimi, Facebookda, Instagramda, YouTube'dan və yaxud da ki, WhatsApp qruplarından bizə bildirə bilərsiniz. Əgər onlara birləşə bilmirsinizsə, bizə təxsisdə yaza bilərsiniz. Bir fikir söyləmək mümkündür mü? İlahə xanım, sizə öz təşəkkürümü bildirirəm bu webinarı təşkil etdiyinizə görə, çox dəqiqliyi ilə izah elədiyinizə görə. Yəni, mən indi Elçin müəllimlə bu webinardan sonra əlaqə saxlayacağım, çünki məndə görüntü görsənmədi, nə ilə əlaqəli olduğunu bilmədim. Amma həqiqətən də mən özüm də yığmışam belə bir dərslər, işləmişəm uşaqlarla, yəni çox gözəldir, alınır, həqiqətən. Çox təşəkkür edirəm, həqiqətən də çox gözəl bir konferans təşkil eləmişdiniz. Diqqətinizə görə təşəkkür. İlahi xanım, onlar bizə sizə təşəkkür edək. Əlimə, sizin mikrofonunuz bağlı deyil, İlahi xanım. Mikrofonunuzu açın. Bilmirəm, kimsə mənim səsimdən bezib nədir. Bayaqdan kimdirsə, o sinifdə uşaqlar olur, bir-bir səsim. Mənim səsim bayaqdan kimdirsə bağlayır, bezdirər iki saatli səsimdən. Müəllimlər, həqiqətən, yəni təşəkkürünüzə görə də mən sizə təşəkkür edirəm. Amma borcumuzdur, yenə deyirəm, etməliyik, gənc müəllimlər, bacaranlar digərlərinə də bunu etsinlər. Yəni, vəziyyət elədir ki, hal-hazırda arxa cəhbədə döyüşürük. Yəni, elə eləyək ki, dərsimiz effektiv olsun. Başqa söz deyən olarmı? Zamin, əl qaldırmışdın. İlahi müəllimə, bir dəqiqə olar. Buyurun. İlahi müəllimə, salam, axşamınız xeyir. Hər vaxtınız xeyir. İlahi müəllimə, bu webinarın məqsədi nədir? Mən gec qoşulmuşam, həm də qocaman müəlliməm. Telefona bir o qədər də... Bir o qədər də telefondan başım çıxmır, timsi hələ təzə öyrənmişəm. Bu məqsədi nədir, zəhmət olmasa açıqlayardınız. Dərs danışmaqdan boğazımız şişirdi da timsdə. Məqsədim oydu ki, timsdə uşaqlarımız bəzən dərsə qoşulmur, bəzən dərsə qoşulurlar, amma qoşulmuş kimi olub, çıxıb gedib yatırlar. Dərslərimizi daha maraqlı necə təşkil edə bilərik, şagirdləri ora necə cəlb edə bilərik. Ən birincisi də bizim qarşımızda məqsəd qoyulub ki, Qarabağ müharibəsi haqqında dərslərimizə, fəaliyyətlərimizə tətbiq edək. Bu fəaliyyətlərin daha maraqlı, daha effektiv alınması üçün alətlərdən istifadə etməyimiz daha məqsədə uyğundur. Yəni, təqdimat hazırlamaq istəyiriksə və yaxud da Qarabağ müharibəsinə həsr olunacaq intellektual oyunlar təşkil etmək istəyirik. Çünki fəaliyyət planında nazirlikdən bu hər bir məktəbə göndərildi. Bunları təşkil etmək üçün lazım olan çoxlu sayda ən qədər alətlər var. Onların üçünlə bugün mən müəllimləri tanış elədim. Təşəkkür edirəm İlahi müəllimə. Sağ olun, sağ olun. Buyurun müəllimlər, yavaş-yavaş yekunlaşdıraq. Zamin, Akşin müəllim söz verəcəm, daha sonra Arxan müəllim. Mən nə deyirəm, bu nədir? Hə, razıyam. Buyurun. Akşin müəllim, buyurun.
Bir daha akşamınız xeyir. Müəllimə çox təşəkkür edirəm. Elçin müəllim sizə təşəkkür edirəm. Dəyərli, maraqlı öyrənmələr oldu, bildik. Sözə ixtisas müəllim olaraq bilirdik, amma elə yerlilər var ki, onları bir daha da təkrarlamış olduq. Təşəkkür edirik, müəllimlər adına sizə təşəkkür edirik. Tamam. Yəni bir əhatə dairəsi mən bir yerdə genişləndirdim. Yəqin ki, qardaşım Elçin müəllimin xətrinə dəymər. Azərbaycan təhsil qrupundan da Azərbaycan təhsil qrupundan da bura qoşmuşam. Çox sağ olun. Əslində düz etmişsiniz. Məqsədimiz buydu ki, daha çox müəllimə çatdıraq. Həm də yeni məktəbin müəllimlərindən də burada var idi. 281-dən də müəllimlər var idi burada. Sizin məktəbə istəsəz, bax, bir ayrıca da təlim təşkil eləyərəm. Maxşim müəllim. Təki öyrənmək istəyən. İnşallah, inşallah. Dadaş müəllim məktəbi. İlahə buyurun, buyurun. Buyurun. İlahə xanım. Üzr istəyirəm. Bütün pedagoji heyəti salamlayıram. Mən pedagoji universitetin müəllimiyəm. Sadəcə olaraq biz bura qəbul olunmadığıma görə mən öz oğlumun student akkauntu ilə daxil olmuşam ki, maraqlıdır mənə ki, bu belə bir proqramlar, amma təəssüflər olsun ki, universitet səviyyəsində olmadığından, bizə məhdudiyyətlər qoyulduğundan biz belə proqramlardan istifadə edə bilmirik. Amma bizim üçün çox yaxşı oldu bunu öyrənmək. Çünki biz həm kimya-biologiya kafedrası fakültəsindəndir bu müəllimə. Biz orada biologiyanın tədrisi metodikasında uşaqları təcrübəyə aparanda, bax bu proqramların olmağı, onların necə istifadə qaydaları haqqında uşaqlarımıza çatdırırıq tələbələrimizə. Bir daha təşəkkür. Sağ ol. Müəllimə, bir də adınızı deyin. Baxın, Məlikova Zəminə Qismət qızı. Sadəcə olaraq Zəminə müəllimə, mən sizə bir şey deyim. Universitetlərdə məncə təqdimatlarla dərslərin keçməsinə məhdudiyyət qoyulmur deyə düşünürəm. Düzdürmü? Yoxsa səhv edirəm. Təqdimatlarla dərsləri keçmək tələbələrə daha maraqlı olur. Bundan başqa biologiya kafedrası üçün maraqlı Web2 alətləri var. Yəni tutalım ki, laboratoriyada müəyyən və anatomiya dərsidir, insan orqanları, ürək, ciyər, böyrək göstərilirdisə, indi o yoxdur müəllimlərin evində. Bunun üçün Web2 alətləri var. Çox gözəl Web2 alətləri var. Yəni, maraqlansanız, mən bilsəyin biologiyadan burada iştirak edəyən olacaq, onlardan da göstərərdim. Çox keçək Web2 alətləri var, 3D. Və insan bədənində mövcud olan bütün orqanları, daxili, xarici, yəni hər bir şey tam göstərmək üçün çox gözəl alətlər var. Yəni, mən düşünürəm ki, bir məhdudiyyət olsun ki, uşaqlara təqdimatsız, sadəcə belə üz-üzə təqdimatsız olacaq. Təqdimatlar eləyir. Hətta YouTube kanalından siz deyən kimi 3D necə deyərlər, məndə əsasən zoologiyadır, heyvanların yarılması, özümün dərslərimdə də heyvanları yarıb uşaqlara göstərmişəm. Həmən dərslərimiz var və biz orada canlandırırıq, yeni tələbələrə göstəririk. Sadəcə olaraq bəzi Teams-də proqramlarda bizə məhdudiyyətlər qoyulub. Mən onu demək istəyirəm. Ha, başa düşdüm. Da bilmirik. Onun üçün belə övladlarınızın Teams hesabından daxil ola bilərsiniz. Müəllimlər, əlavələriniz yoxdursa 2 saat artıq tamamdır bizdə, yavaş-yavaş yekunlaşdıraq. Üzr istəyirəm, bayaq internet nəsə problemi oldu, açar sözü dəqiq eşidə bilmədim. Enigma, açar sözü enigma. Çox sağ olun, təşəkkür edirəm. Bəli. Alo, axşamınız xeyir bir daha. Yəni, sizin fikirlərinizə, çox hörmətli pedagoglarınızın fikirlərinə mane olmamaq üçün yəni dinləmək bizim vəzifə borclarımızdan biridir təbii ki. İlk öncə sizə təşəkkürlərimizi ifadə edirəm. Məlum pandemiya mühitində, bu virtual aləmdə bu qədər maraqlı, ətraflı və təmkinlə hər bir şeyi xırdalıqlarına imza etdiyiniz üçün həqiqətən çox maraqlı və çox, belə deyək, intellektual səviyyədə aktiv bir proqramlar və keçidləri izah etdiniz. Həqiqətən bu istiqamətdə sizə təşəkkürlər düşür və bütün iştirakçıların adından, pedagog iştirakçılarımızın adından bir daha sizə əməyinizə görə, fədakarlığınıza görə hər zamanki kimi xüsusi seçmə alətləri, Web2 alətlərini bizlərə
virtual alemde de olsa yani müəyyən qədər maarifləndirici görüşlərə təbliğ etdiyinizə görə təşəkkürlər ifadə edirəm və bu istiqamətdə də çox hörmətli Akşin müəllimə də dərin minnətdarlıq ifadə edirəm ki, hər zaman o bizləri bu web fəaliyyətlərinin öyrədilməsi, maarifləndirilməsi və təbliği xüsusi olaraq da virtual alemdə bunun dəstəkləyicisi olmaq və virtual aləmə bunu birbaşa yönləndirmək istiqamətində əməyi danılmazdır. Hər ikizə dərin minnətdarlıq ifadə edirəm və uğurlar arzu edirəm. Çox sağ olun. Sağ olun. Akşin müəllim bu işlərdə fəaldır. Elçi müəllim, nəsə sözünüz var mı layihəmizin rəhbəri? İnanın ki, gecə gündüz bu adam müəllimlər üçün ancaq çalışır. Elçi müəllim, sözünüz var mı? Digər müəllimlər, kimisə sizi yavaş-yavaş yekunlaşdıraq. Elçi müəllim, bu buyurun. Son olaraq bildirim ki, ilk olaraq sizə təşəkkür edirəm. Dəvətimizi qəbul etdiniz, əziyyət çəkdiniz. Bilirəm ki, işləriniz çoxdur bu dönəmlər. Bu belə deyək də, bu qədər işin içində bizə vaxt ayırdığınıza görə təşəkkür edirəm. Qoşulan bütün həmkarlara təşəkkür edirəm. Dəstək olan həmkarlara təşəkkür edirəm. Akşin müəllim bir qrupa açdım. Əlbəttə, çox sağ olun, var olun. Akşin müəllim bizim dəyərli müəllimlərimizdəndir. Dəstəyə görə əlbəttə bir-birimizə dəstək olmalıyıq. Və Nərdivançı layihəsi haqqında son olaraq onu deyim ki, Nərdivançı layihəsi sırf müəllim layihəsidir. Və burada bütün yaş təbəqələrinə olan müəllimlər üçün rubrikalarımız var. Onlar iştirak edə bilərlər, bunu ola bilərlər. İzləyin, yeniliklərinizlə tanış olun və zəhmət olmasa müsabiqəmizin şərtləri ilə tanış olun. Müsabiqəmizə də iştirak etsəniz şad olarıq. Bir daha hamıza təşəkkürlər. Təşəkkürlər. Müəllimlər, fikirləriniz yoxdursa bitirək. Bəli. Bağışlayın. Bir dəqiqə, bayaqçı müəllimə kimi mən də deyim, mən də universitet müəlliməsiyəm. Elə bilin ki, o nəvəmin hesabından qoşuldum bura. Amma burada gəlinim də müəllimədir. O da burada mənlə tay baxır. İndi biz onun da adını yaza bilərəm, yoxsa yox? Yaza bilərsiniz müəllimə, yaza bilərsiniz. Ayrı-ayrı, çünki ayrı-ayrı daxil olmuşsunuzsa, sertifikatınız ayrı-ayrı olacaq. Bəli, bəli, bəli. Aha, müəllimlər, buyurun. İstəmən söz demək istəyənlər. Müəllimə sizə və bu tədbirin təşkilatçılarına. Mən Ağdam Köçkün Məktəbinin müəllimiyəm. Qarabağ mövzusu bilavasitə bizim məktəbimizin şagirdlərinə doğmadı. Burada bütün deməli rayonlardan, işğaldan azad olunmuş rayonlardan şagirdlər var. Və çox gözəl oldu. Mən bilmədiklərimi burada öyrəndim. Biz dərsdə həm inteqrasiya edirəm, mən Azərbaycan dil ədəbiyyat müəllimiyəm. Bütün abidələrimiz barədə, qəhrəmanlarımız barədə tədbirləri ayrıca hazırlayıram. Həm də adi sintaktik təhlildə belə cümlələri məhz Qarabağ mövzusundan seçirəm. Çox sağ olun, təşəkkür edirəm. Biz çox şey öyrəndik burada. Çox sağ olun, müəllim. Elə mən dediyim də oydu, yəni müəllim. Həm proqramını geridə qoymamalıdır, həm də bu fəaliyyəti yerinə yetirməlidir. Demək, inteqrasiya edə bilər. Müəllimin öz sərşirəsindən irəli gəlir. Müəllim bacarıqlıdırsa, əslində Azərbaycan müəllimin hamısı bacarıqlıdır. Sadəcə bu bacarığımı önə çıxartmaq üçün müəyyən işlər görməlidir. Yəni, istəsək, həmin standartlarda qorunan bacarıqları, həmin mövzuları inteqrasiya edə bilərik. Çox sağ olun, müəllimə. Yenə biz də sizə təşəkkür edirik. Müəllimə, bitirək mi? Bakı, bu təlimin linki var, olacaq, biz baxa bilərik təkrar. Bəli, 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 YouTube-da yerləşdiriləcək. Çünki zapis olundu. İndi bu açar sözləri hara yazar?